gələcəkdə hər hansı bir hüquqi problemlərin qarşısını alacaqdır. Yəni gələcəkdə əmlakların müəyyən olunması ilə bağlı bu gün nikah müqaviləsi bağlamayan tərəflər arasında olan problemləri sanki o həll edəcəkdir. Yəni siz əgər nikah müqaviləsini bağlamış olsanız, gələcəkdə hər hansı bir çəkişmə olmayacaqdır. Bunun həddindən artıq çox böyük əhəmiyyəti vardır. Sadəcə olaraq nikah müqaviləsinə ərlə arvad arasında olan etibarsızlıq yöntəmindən baxanlar vardır ki, onun da tərəflərini hesab edirəm hörmətli psixoloqlarımız daha deməli geniş şəkildə izah edəcəklər, amma hesab edirəm ki, çox əhəmiyyətlidir. Aydın, biz inşallah irəliləyən dəyə qədər bu məsələni daha da geniş ətrafda biz təhlil edəcəyik. Bizim qaynar xəttimiz var. Bizim bugünkü mövzumuza uyğun vətəndaşlarımız müraciət edə bilər. Buna baxmayaraq biz qanun və icra verici olaraq məhkəmə qətnamələrinin icrası ilə bağlı xüsusilə diqqət etmək istəyirəm ki, istəyir cinayət hüquqi xarakterli məsələlər, istəyir inzibati hüquqi xarakterli məsələlər, mülki xarakterli məsələlərlə bağlı bizim vətəndaşlarımız, bizim efirdə görkən qaynar xəttimiz vasitəsilə istənilən sualları hüquqi cəhətdən verib dəyərli ekspertlərimizi biz cavablandıracaq. Səhət müəllim, xoş gəlmisiniz. Sədməm, siz qardaş kanallarda yetərincə psixologiya ilə bağlı sizin yanaşmanız, dəst xəttiniz, möhrünüz var. Ümumiyyətlə, bugün Azərbaycan cəmiyyətində bir cütlük, yəni 18 yaş tamam olmuş bir cütlük ailə quran zaman, istər qız tərəfdən, istər oğlan tərəfdən, hər hansı bir təklif belə ortaya çıxarsa, o insanların, gənclərin psixi durumu barədə yanaşmanızı biz alardıq. Təşəkkür edirəm. Mən Dünya Televiziyasının tamaşaçılarına salamlayıram və sizin layihənizə verilişinizə uğur arzulayıram. Bilirsiniz, bu məsələ ümumiyyətlə cəmiyyətimizdə hər bir fərd üçün vacib bir məsələdir. Hər birimiz buna müsbət yanaşmalıyıq və düşünməliyik ki, bu bizim gələcək müqəddəratımızı həll edən bir məsələdir və gələcəyimizi sığortalayan bir məsələdir. Əgər biz buna daha sivil yanaşsaq, daha reallıqla yanaşsaq, egomuzu kənara qoyaraq yanaşsaq, biz onda gələcəkdə yarana biləcək bütün problemlərin qarşısını almış olaraq artıq bu sənətlə. Aydındır. Biz inşallah irəliləyən dəqiqələrdə sizin fikrinizi alacaq. Aytan xanım, Səid müəllim qeyd elədi ki, yəni fikrini eşitdiniz. Sizin yanaşmanızı istəyərdik. Təşəkkür edirəm dəvətiniz üçün. Təbii ki, həmkarımın fikri ilə razıyam. Çünki bəzən görürsünüz ki, elə bayaq müəllimə verdiyiniz sualda ki, 18 yaşında əgər gənclər ailə qururlarsa, onlar təbii ki, təbii olaraq ilahi sevgidən bu ailəni qururlar. Çünki bəzən görürsünüz ki, heç valideynlər bu izdivaca razı olmurlar, amma onların təbii sevgilərinin qarşısında əgər bu ailə qurulursa, elə nikah müqaviləsi də olsa daha. Təbii sevgi nə olan şeydir? Yəni, psixologiyada. Təbii sevgi. Bəli. Təbii sevgi heç bir maraq. Hərçənd ki, təmənnasız, xislətsiz olaraq. Yəni, xislətsiz olaraq. Kəsb etməyən sevgiyə, soruşanda səbəbi bəlli olmayan sevgiyə təbii sevgi deyilir. Bu da bunun tərifi. Buyurun, Ataxan. Çox sağ olun, təşəkkür edirəm. Həmin o təbii sevgidə də əgər bu nikah müqaviləsi bağlanarsa, artıq belə deyək də, gənclər özlərin həm sığorta etmiş olurlar, eyni zamanda da deyərdim ki, gələcək öz övladları üçün də bir örnəyə çevrilir. Mən inşallah gələn irəliləyən dəqiqədə sizin hər birinizi fərdə qədər fikrinizi alacaq. Ümumiyyətlə, bu nikah müqaviləsi evlənən zaman, mən də atayam, hələ ki, oğlumun o yaşı deyil ki, mən onu evləndirəm və bu amili, bu halları fikirləşəm. Mənə elə gəlir ki, bu təzə bir qurulan ailələrdə bəlkə də qəbul olunmaz və yaxud da ki, mənim bu subyektiv fikrimdir. Mən hansısa bir Çimnaz xanımın elbə qızına elçi gedirəm, deyirəm ki, Çimnaz xanım, siz də hüquqşünasınız, mən də hüquqşünasınız, gəl müqavirə bağlayaq, bu uşaqların gələcək talihini biz həll edirik və özləri həll eləməsin. Çünki 18 yaşında olan uşaqlar hələ yetkinin yaşında tamam olmuş uşaqlardır. Onlar bilmir ki, bu müqavirə nə olan, biz bilirik. İndi görək, bu müqavilə və müqavilənin tarixi ilə bağlı bizim gözəl ekspertimiz, tarixçi ekspertimiz, bizim daimi ekspertimiz Qələndar Muxtarlı nə söylüyor? Buyurun. Xoş görüşdük. Mən də Dünya TV-nin tamaşaçılarını salamlayıram. Və mövzu kifayət qədər aktual mövzu olduğundan mən ilk elə başlanğıcda onu deyim ki, Azərbaycanda statistikaya görə bağlanmış nikah müqavilələrinin, yəni nikah müqaviləsi ümumi nikaha daxil olan əhalinin, yəni nikaha daxil olan əhalinin təqribən 1%-dən də aşağıdır. Yəni, çox azdır. Və ancaq Avropa ölkələrində, məsələn, bizlə müqayisə əsnasında
bu faktı demək mümkündür ki, Avropa ölkələrində belə problemlər yaşanmır. Yəni, əmlak bölücüsüdür, sonra düşmənçiliyə çevrilən hallardır, boşanma ilə bağlı olaraq və razılığa gəlməməkdir. Bu, yəni, nikahdan sonraki dövrün yaratdığı problemlərin miqyası Avropada yoxdur. Çünki Avropada... Qızıl üzüyə görə ali məhkəməyə qədər gedirlər. Təbii. Bax, o müqavlı olsaydı, sonra kim verəcəm inşallah. Təbii ki, bu da əsasən ona bağlıdır ki, Avropa ölkələrində da bu münasibətlər sivil məcraya da öz həllini tapır. Nikah dövründə, nikaha qədər nikah müqaviləsi imzalanır və bu məsələlər hüquqi müstəvidə tənzimlənir. Qaldı müqavilələrin tarixi, müqavilələrin ilkin anlaşma, nikah diplomatiyası, bu irəliləyən dəqiqələrimizdə bu məsələlərə biz qayıdarıq, ətraflı məlumat veririk. İnşallah. Səhətmə, ümumiyyətlə, bax, görürsünüz, gözəl tariximiz bir fikir söylədi. Siz də nəsə bir sifət çizginizə, mən sizə bir yanaşma, bir fikir söyləmək istəyirdim. Buyurun. Mən onu bildirmək istədim ki, nikah müqaviləsinin olması, o həmin o iki fərdin özlərinin ayrı-ayrı hüquqların müəyyənləşdirilməsi deməkdir. Artıq özləri, onlar şəxsən özlərinin hüquqlarını bilirlər. Onlar bilirlər nəyi etməlidirlər, nəyi etməməlidirlər. Onlara nə çatır, nə çatmır. Bu artıq öncədən möhürlü, peçatlı şəkildə sənəddə artıq təsdiqlənir. Ona görə də bax bunu dərk etmək lazımdır. Ümumiyyətlə cəmiyyətimiz bax sizin simanızda olan aparıcıların və yaxud da televiziya layihələrinin sayəsində mən elə düşünürəm ki, bax bu hallarla, bu vəziyyətlərlə artıq maariflənəcək. Bizdə mariflik çox zəifdir. Biz öz haqq və hüquqlarımızı ümumilikdə demək olar ki, hətta mübaliğə ilə desəm bilmirik. Bu mövzuda da ümumiyyətlə demək olar ki, bilmirik. Və bu səbəbdən də çox zaman, demək, nikah pozulduğu zaman əksər hallarda da xanımlar tərəfindən qarşı tərəf, belə deyək ki, soyulub soğan kimi məhv aparılır, belə deyək. Onu biz, bax, qanun və cəza verişlə hər zaman biz hüquq cəhətdən vətəndaşlarının maarifləndirməsinə xidmət etmişik. Bu illər ərzində biz Ailə Məcəlləsindən, Cinayət Məcəlləsindən, İnzibati Prosedur Məcəlləsindən, İnzibati Xətalar Məcəlləsindən, biz bugün cəmiyyətimizə nələr lazım? Bir məcəllə ümumilikdə lazımdır. Məsələn, biz Vasim müəllimin bəzi hallarda biz fikir məsə aparırıq. Bugün biz ən çox istifadə etdiyimiz Konstitusiyanın 60-cı maddəsidir ki, onu biz istinad edirik ki, vətəndaşın dövlətdən təminatı var. Amma Konstitusiyanın digər maddələrini də biz bilməliyik, yəni biz hüquqşünas olaraq. Amma sadəcə olaraq bu günləri vətəndaşlarımıza biz bacardığımız qədər qanun və cəza verişlə maarifləndiririk ki, bax bu günləri məhkəmələrə düşməmək üçün gənclər ailə quran zaman özlərinin yerin, əmlakının vəziyyətin, gələcəkdə əldə olan əmlakın, hədiyə, vərəsələrlə bağlı məsələlər, atalar var ki, bugün qızın ərə verəndə hazır ev verir, gələcək kürəkənlə, el arasında yezləsinə, qızının həyat yollaşına, onun adına ev alır, təmir edirlər. Sonra sizlər qalırıq məhkəmədə illərlə. Kimə sanan bu ilə əlavə eləmək istəyirdiniz? Mən bu hər şey mütəxəssisin fikrinə bir şey əlavə eləmək istəyirəm və çox gözəl qeyd elədilər. Əslində, həmin o müqavilənin, yəni nikah müqaviləsinin bağlanması cavanlar arasında yaşa görə dərk etməsələr də... Bizim işimiz azalır, yox, müqavilənin bağlasalar. Yox, təbii ki, başqa forma alacaq təbii. Ancaq bu, hüquq tənzimlənməsi deməkdir. Bu, hüquq tənzimlənməsi deməkdir. O, məhkəmə təcrübəsində və təcrübədə aşımızdan görürük ki, hər gün demək olar biz rastlaşırıq, həmin əmlak məsuliyyətinin tərəflər arasında vaxtında qanun rejimi oturmaması çox böyük bəlalar, problemlər. Hətta bizim həmkarlardan biri qeyd elədi ki, hətta cinayətə gətirib belə çıxarır. Onun görə də bunun vaxtında tənzimlənməsi hər iki tərəfin sabit gələcəkdə maddi cəhətdən təmin olunmasını və ailələrin o təmin sevgi ilə qoyulan ailələrin maddi cəhətdən tənzimlənməsini bu zəruri edir. Həm də artıq elə bir zamandır ki, Əşbər müəllim, üzr istəyirəm. Kapitalizmə bizi artıq 20-dən çoxdur keçid bir dövründəyik və bu münasibətin hüquq cəhətdən tənzimlənməsi mən hesab edirəm ailələrin qorunması üçün gələcəkdə çox böyük zərurət yaradır. Onun görə buna əməl edilməsi zəruridir. Bacardığımız qədər qanun və cəza verişlə vətəndaşlarımızın maarifləndirməsinə xidmət edirik. Bu günləri məsələn biz canlı yayımda nikah müqaviləsi, yəni o ərlə arvadın nikaha girmək müqaviləsi yox, əmlakların gələcəkdə əldə olan əmlakların hüquqi rejimi müəyyən etmək üçün bağlanan müqavilədir. Çünki müqavilə azadlığı var, müqavilə insanların iradə ifadəsidir, müqavilə heç kəs iki tərəfli müqavilədir. Onlar qeyd edə bilər və gələcəkdə bu və ya digər formada uzun-uzadı məhkəmə çəkişməsi düşməmək üçün nikah müqaviləsi bağlanmalıdır. Biz o müqaviləni təhlil edəcəyik bu günləri. Bizim mövzumuz ondan ibarət. Buyurun, Vasim müəllim, sələm eləmək istəyirsiniz. Demək istəyirəm ki, nikah müqaviləsi ümumiyyətlə
siz qeyd etdiniz kimi, müqavilə azadlığı prinsipinə söykənir. Yəni, nikah müqaviləsinin olmaması ər-arvad arasında olan əmlak, belə deyək, mülkiyyətin rejimsiz qoyulması və yaxud da boşluqda qalması demək deyil. Əslində, ər-arvad arasında olan əmlak münasibətlərinin həm qanuni rejimi var, həm müqavilə rejimi var. İnsanlar vardır ki, biz müqaviləni istəmirik. Demək, onların seçimi qanuni rejimdir. Ailə məcəlləsi nə deyəcəksə, mülki məcəllələr nə deyəcəksə, onu deyəcəklər. Amma təbii ki, müqavilə rejimini seçənlər gələcəkdə problemlərin azaldılmasına, mən deməzdim tam yox olmasına. Çünki bilirsiniz, sizin də bizim də icraatımızda o qədər işlər var ki, ərlə arvad deməli belə deyək, qəsdən, qərəzli olaraq problemlər yaradırlar. Hətta məsələn bir iki qızıllar ondadır, təzədən qızıl tələb edir. Yəni həmin nikah müqaviləsi bağlanması o demək deyildir ki, problem olmayacaqdır. Yəni mübahisə yaratmaq istəyən ər-arvad, bir-biri ilə prinsip aparan ər-arvad, onun da mübahisələndirilməsinin yolunu tapacaqlar. Sadəcə olaraq ehtimal məsələsi vardır ki, ehtimal baxımından nikah müqaviləsi olsa daha faydalıdır və mübahisələrin azalması ehtimalı nöqtə nəzərdən hesab edir ki, faydalıdır. Mən digər qardaş dövlətlərin, hüquqşünaslarının vəkillərinin əlaqə sahələrim, bu məsələ onlarda necə həll olunur? Məsələn, adını qeyd edəmirəm, bu yaxınlarda mənim bir dəyərli tanıdığım dostum var. O qeyd edir ki, bizim dövlətdə iki yanaşma var. Qızı zinət yaşayan tələbi ilə bağlı. Əgər gəlin, könüllü evdən çıxıb gedibsə, artıq o zaten qızıl zinət yaşayan tələb edə bilməz. Özünü aparmış sayılır? Bəli, ehtimal olunur. Əgər bu evdən zorla, dava ilə, təpki ilə eşiyə atılıbsa, küçüyə atılıbsa, qovulubsa, ehtimal olunur ki, bu o məqamda, o qısa qapanma dəhdə, o davadalaşda, o söz söhbətdə, o mübahisədə götürüb apara bilməzdir. Həlli məsələsini asanlaşdırırdı. Yəni, ən azından bu insanlar, biz hakimlərə inandıra bilirik. Əgər bu insan güzgünün qabanda kasmet qalanırsa, saçını darıyırsa, sumqasını vırıb qoltuna aparırsa, burada könüllü prinsip var. Bu çıxıb gedib, zaten onun yığıb apara bilərdi. Yəni, ehtimalla belə, yanaşma belədir. Buyurun. Mən bir məsələni əlavə eləmək istəyirəm. Dəyərli tamaşaçılarımızın nəzərinə istəyirəm, çatdırım ki, bu məsələdə ümumiyyətlə valideynlər, çox zaman mən və elə bilirəm elə həmkarlarımda biz dəvət alırıq məktəblərə, 9, 10, 11-ci siniflərə seminarlarda iştirak edirik. Bu ailəyə, gələcək ailəyə hazırlıqla bağlı. Və mən çox zaman qeyd edirəm ki, psixoloji hazırlıq vacib məsələdir. Əgər bizim gənclərimiz, istər qızlar, istər oğlanlar psixoloji olaraq gələcəkdə quracaqları ailəyə hazır olsalar, bax tibbi müayinə məsələsi gündəmə gətirildi. İndi nə dərəcədə yerinə yetirilir? Yox, yox, qanun sağlıq bu günlə nigaha girmək cütlük rəsmi nigaha girsə, hökmən ərazi poliklinikalardan ailə məcəlləsinin 13-cü maddəsində qeyd olunub. Hökmən tibbi araş təqdim edilməz. Mən çox məmnun olardım ki, o tibbi müayinədə əyləşən həkimlərin sırasında xəstələrə qarşısındadır. Bəli, orada bir psixoloq da əyləşsin. Və psixoloq onunla təkbətək söhbət eləsin, görsün ki, bu gənc nə dərəcədə ailəyə, bu bəy nə dərəcədə ailə başda olmağa hazırdır, xanım da o cümlədə. Məllimi çox özür istəyirəm, bir müdaxilə edirəm, o prosedurda o məsləhət də var. Yəni, məsləhətlər toplusudur. Həm baxış, həm məsləhət. Bu icbariləşsə çox gözəl olar. Sizin dediyiniz məsələdə o məsləhətləşmə də var. Bəli. Əslində, bilirsiniz, bu nəyə bənzəyir? Bəzən görürsünüz ki, biz övladımıza nəyəsə yox deyirik, amma yoxun mahiyyətin aşılamırıq ki, biz nəyə görə sənə yoxu dedik? Bu, hansısa sənin orqanlamı ziyan edəcək və yaxud da ki, hansısa sənin həyat prinsipinəmi ziyan edəcək? Çünki biz onu normal aşılaya bilmirik. Bir məna, indiki uşaqlar, biz nəsil çıxmaq şəhəti ilə bizdən törəyən uşaqların yox anlayışı olabilir. Amma bizim nəsil də deyərdik ki, biz bunu qorxu üzərində qurmuşuq. Deyək ki, əgər bizim valideynimiz bizə nədəsə icazə vermirdisə, biz artıq qorxurduq o addımı atmağa. Amma yetərin qədər indiki övladlarımız var yeni yetmələrdən. Biz işləyərək görürük ki, onlara nə isə istənilən bir onların tələblərinə uyğun, onların istədiyi kimi onları aşılayırıqsa, təbii ki, onlar da bunun öhdəsinə gələ bilirlər. Aydın, biz qanun vəcrə verişirək hər zaman informasiya dəstəyimizə görə interpres.az saytının və onun rəhbəri Toğrul müəllimə öz minnətdarlığımızı bilir. Buyurun, Qələndər müəllim. Hüquqşünaslar və psixoloqa sözünü dedi. Tarixi yanaşma nədir? Tarixdə bir müqavilə tarixi ilə bağlı bir dəfə qısaca məlumat vermişdi. Onda tamam fərqli bir mövzuydu. Amma tarixdə bilirsiniz ki, dövlətlər arası münasibətləri tənzimləyən ilk müqavilə Kadeş sülhü adlanır. Bizim yəni miladdan öncə təqribən 13-cü əsrə aiddir bu. Misir hökmdarı Ramzeslə Het hökmdarı Hattuşili tərəfindən imzalanıbdır və orada da belə bir fikir var ki, bəyək dedi komissiya, müəyyən bir heyət olubdur hər iki dövlət tərəfindən. O heyətlər bu müqavilənin bəddlərinlə bağlı razılığa gəliblər və ilk böyük bir gümüş lövhə üzərində Het hökmdarı
məhsullarının məktubu var. Bu məktub sənət, material kimi, maddi nümunə kimi Türkiyədə Boğazköy arxivində saxlanılır. O həmin gümüş lövhədə göstərib ki, mən dostum Ramizəsə bunu göndərirəm. Artıq bununla da tarixdə belə bir deyətdə ilk sazişin yəni böyük razılaşmanın ilk anlaşmanın deyək ki, tarix bünövrəsi qoyulur. Ki dostumun dostu mənim dostumdur, düşməni mənim düşmənimdir. Bu prinsip etibar eləyən bir ilk anlaşma olur və o gümüş lövhə ancaq eyni gümüş lövhənin də Misir hökmdarı tərəfindən HET-ə göndərilməsini tələb eləyir, xahiş eləyir daha doğrusu. O isə gümüş lövhənin göndərilməsi barədə məlumat yoxdur, amma həmən deyək ki, özünün razılığa gəldiyi müqaviləni və bu müqaviləni Misirdə deyək ki, divara mixi biz deyək ki, yazılar tipində divara həkk eləyir və müəyyən silindirdə saxlanılır. Bugünə qədər də həmin müqavilə durur tarixdə və bir məsələni də qeyd edeyim ki, keçək bu digər məsələlərə. Bu nikahla bağlı elə məsələlər də olub ki, həqiqətən də sülhə və diplomatiya daha çox nikah diplomatiyası ilə nail ola biliblər. Məsələn, mən tarixin çox qədim dövrlərindən yox, elə bizim Qarabağ xanlığının tarixindən bir misal gətirmək istəyirəm ki, Qarabağ xanlığı İran dövləti arasında Qacarlarla əlaqəli olaraq yaranan dövrdə, məsələn, Qarabağ xanının qızı Ağabəyim xanım İrana göndərilir, amma onun təbii sevgisi əsasında o ailə qurmur, sadəcə olaraq elə öz ədəb ərkanı ilə, öz ağlı ilə, öz savadı ilə o qədər böyük nüfuz sahib olur ki, İranın həmin dövrdə beynəlxalq münasibətlər sistemini tənzimləyən böyük xarici işlər naziri vəzifəsi qədər onun, yəni o belə bir təsir imkanı olur İran dövlətində. Status əldə edir və sona qədər də o mövqeyini qoruyub saxlaya bilir. Yəni tarixdə bu tipli öhdəliklər olub. Bu tipli məsələlər olub və böyük sülhə gətirib. Əslində bizim bu nikah müqaviləsi də gələcəkdə böyük narazılıqların qarşısını almaqında bir hüquqi baza rolunu oynayır. Yəni Əhsən, mən xüsusilə qeyd etmək istəyirəm. Müqavilə mənim aləmimdə digər tərəfin varlığı, mövcudluğunu qəbul etməkdir. Həm də. Bu bir yanaşma. Əgər biz müqavilə bağlayırsa, mən kiməsə xanıma müqavilə bağlayıram. Hər bir sahədə müqavilə bağlamaq olur. Nə ki, nikah müqaviləsi, digər müqavilələr. Mən birincisi müqavilə bağlayıramsa, orada qeyd edirəm, müqavilə tarixi göstərilir və yazır ki, biz aşağıda imza edən şəxslər, mən Çimnaz xanım artıq vücudun, mövcudluğun, adının, soyadının, ata adının biz qəbul etdik. Artıq Çimnaz xanımla mənim aramda bağlanan müqavilənin şərtləri nədən ibarətdir? Biz bu bayrağı qorumaq üçün müqavilə bağlayırıq və yaxud bir iş görmək üçün müqavilə bağlayırıq. Tərəfdə hüquq və vəzifələr yaradır. Bir məsələni qeyd etdim. Bu nikah müqaviləsini biraz obrazlı şəkildə ifadə etsək, biz sadə insanların başa düşü Bəli, müəllimin dediyi kimi, yəni tarixə nəzər salanda bunun bir tarixi, məsələn, tarixə görə də təsnifatlaşdırmaq olar. Baxın, müqavilələr var müharibədən öncə və müharibədən sonrakı müqavilələr. Yəni sanki müharibədən sonrakı müqavilələr barışıq üçündür. Amma müharibədən öncə müharibə olmasın deyə bir müqavilədir. Sanki nikah müqaviləsi Latınlarda belə bir deyim var, eşitmiş olarsınız. Sülh istəyirsinizsə müharibəyə hazır olun. Əgər siz sülh istəyirsinizsə müharibəyə hazır olun. Bu o deməkdir ki, müharibədən öncəki müqavilədir. Heç bir ər-arvad arasında münasibət problemi yoxdur. Onda biz sadəcə belə yanaşaq da, əgər bir gün ər-arvad müqavilə bağlamaq, müharibə olacaq nə varsa, bunlar ayrılmağa ehtimal olunur ki, müharibə olacaq. Bu müharibəyə hazır olmaq üçün indi biz müqaviləmizi hazırlayaq. Vəzifələrimiz müəyyən olsun, hüquqlarımız müəyyən olsun. Gələcəkdə Çimnaz xanım kimi, sizin kimi və bizim kimi bir hüquqşünasın əlindən düşən kimi o müqavilənin bəndlərinə və onlarda hüquq vəzifələrə şamil edilir, mübahisəmizi başa çatdıraq. Buyurun. Buyurun. Sizlərdən biri də odur ki, vəkil müəllim. Cütlüklər o nikahı sevgi və məntiq üzərində qurmalıdırlar. Əgər sevgi və məntiqin vəhdətindən qurulan evlilik varsa, onlar çox rahatlıqla, şübhəsiz, sorğusuz və sualsız nikah müqaviləsinə gedəcəklər. Yox, əgər bunların bu iki ünsür yoxdursa orada, onlardan birinin mütləq başqa bir marağı var, o maraqlarına görə də o nikah müqaviləsinə getməyəcək. Çünki nikah müqaviləsi onun maraqlarına getməkdən onu mani olacaq. Aydındır. Bizim bir telefon üzülsün, bizim telefon zəngimiz var. Fariz Bey, zəhmət olsa əlaqə saxlayın. Alo. Alo. Salam əleyküm. Salam əleyküm. Mən Sumqayıt şəhərindən zəng edirəm. Məmmədova Günevdir. Mən evimizə qətnamə gəlibdir. Boşanma həyata keçirilibdir və mənim gətirdiyim cehizlərdir. Eyni zamanda onların mənə hədiyyə verdikləridir. Onlar haqqında qətnamə gəlib ki, onlardan gedib götürə bilərəm.
Amma yazılmayıb ki, qətnamədə ki, mən nə vaxtı gedib götürməliyəm və kimin də, hansı icra nümayəndəsindən kiminlə gedib götürməliyəm? Çox sağ olun sizin sualınıza görə. Çox bizə eşitdiniz, siz bizə eşitdiniz zəhmət olmasa, diqqətlə qulaq asın. Sizin əgər qətnaməniz varsa, Sumqayıtda biz yerləşirik. Elə o qətnaməni bizim ünvanımıza göndərir və yaxud da bir başa sabahda gəlib iştirak edib bizə təqdim edə bilərsiniz. Qətnaməni inşallah qanun qüvvəsini aldıqdan sonra həmin işə baxmış məhkəmə qətnaməsini hakim öz icra vərəqəsi verir və Sumqayıt şəhər icra məmurları o işlə məşğul olur. Əgər siz qətnaməni bizə təqdim etsəniz, biz inşallah irəliləyən dəqiqələrdə digər hüquqşünaslar və vəkillərinin fikrini alacağıq. Sabahlar biz yenə sabah burada canlı yayımda olacaq. Qətnaməni gətirin, biz sizə kömək edəyik. Bunun üçün məsələn, əlavəniz var mı? Fikrimi bildirmək istəyirəm həmkarlarımla bağlı. Deməli, mən onu demək istəyirəm ki, Bəyax Vasim müəllim qeyd elədi, tərəflər arasında yaranan, yəni indiyəcən olan nikaha girmə və ondan sonra onların arasında olan əmlak bölgüsü ilə bağlı. Yəni, münasibətdə tənzimli müqavilə, Yox, üzr istəyirəm, yəni o normalar necə mövcud olub. Ancaq nəyə görə nikah müqaviləsi indi nəzərdə tutulub və nikah müqaviləsinin innovasiyası nədən ibarətdir, mən buna toxunmaq istəyirəm. Hörmətli həmkarımız Psolu dedi ki, mən hesab edirəm ki, həmin müqavilənin bağlanması, yəni gənclərin ailəsinin gələcəkdə bu ailə üçün digər məqsəd güdür. Ancaq mən əksinə deyərəm, bağlamayanlar. Ancaq həqiqət var. Əksinə bağlayanlar isə mənə hesab edirəm ki, həmin 32-ci, 37-ci maddələrdə, yəni mövcud Azərbaycan Respublikası qanunvericiliyinin həmin bu digər maddələri qəbul olunana qədər bu normalar mövcud idi. Ancaq normalar nə qədər tənzimli? Biz təcrübədə görürük ki, orada böyük narazıçılıqlar, böyük problemlər yaranır. Çünki açığını deyim ki, təcrübədə biz görürük ki, tərəflər bir-birinin haqlarına girirlər. Çox böyük, hamımız, hər birimiz vəkillər, hüquqşünasda bunlar rastlaşırıq. İndi son zamanda məktiblərdə və siz də mənə razı, hakimlərdə belə bir fikirlərə yanaşma var. Deyir, bu qazanıb, bu gətirib, evə bu gətirib, bu xanımsa evdə oturub. Yəni, əmlak bölgüsündə daha çoxsa meyilli olur kişiyə. Yəni, bəylərə meyilli olur əmlak bölgüsündə. O yanlış yanaşmadır. Mülkün məcəllərinin 225-ci maddə tamamı fərqli yanaşmadır. Əşbər bəyim, bununla bağlı mən fikrimi bildirmək istəyirəm ki, həmin nişah müqaviləsinə əməl olunması nişahdan əvvəl və nişahdan sonra bu demək olar ki, onların arasında əmlak əsuliyyətini tamamilə bölür, ayrı deyilir və qanun rejiminə oturuzdurur və gələcək bütün mübahisələri qarşısını alır. Eyni zamanda mən bir şey fikrimi bildirmək istəyirəm ki, gənclər arasında qədimdən də olub, indi də olub, olacaqdır bu məhəbbət. Ancaq maddiyyət hal-hazırda, demək olar, ailənin qorunma. Bəli, mən əsas onun fikrini bildirmək istəyirəm. Onun yədə gənclərə mənim tövsiyəm budur, valideynlərə tövsiyəm budur. Gələcəkdə ki, gələn mübahisələrin qarşısını almaq üçün nikah müqaviləsinə əməl olunması daha təqdirə layiqdir. Mən sizin sözünüzün, fikrinizin ikinci hissəsini daha çox dəstək verim və razıyam. Bugünlər cəmiyyətdə iki ailə var da, mən onu qeyd eləmişəm. Sevgi üzərində qurulan ailə və təminat və məqsəd üzərində qurulan ailə. Buyurun, qələndərmə, məsələ vələ məsələdiniz. Əfəməm, bilirsiniz, burada bir məsələ də var. Hər iki tərəf, yəni hər iki cütlük deyətə, bunların gələcəyə istiqamətlənmiş həyat yolunda qarşılıq öytəlikləridir. Əslində, nikah müqaviləsi. Yəni, o ailəlik dövründə yığılan sərbət, ziniyyət, əmlak və s. bunların nikahda olduğu dövrdə yığılır, formalaşır. Sadəcə, indi heç kəs həyatını, gələcəyini sığortalaya bilmir. Müəyyən ziddiyyətlər yaranarkən biz bu məsələni, tutaq ki, bölgüsü indidən bəri başdan müəyyənləşdirilib. Artıq hasta qara niyyətlər, hasta qara məqamlar, deyək ki, ailəni gələcəkdə dağılmasına əsas verməyəcək. Çünki artıq bunlar öz müqavilələri ilə öytəlik götürüblər, razılığa gəliblər. Və siz demişkən, müqavilənin formalarını bəyək deyirdiniz. O formanın biri də qarşılıq öytəliklərdir də, bir-birinin üçün götürülüb. Amma indi belə bir məsələ də var da burada. Nikah müqaviləsi, deyək ki, qadının, xanımın digər hüquqlarını məhdudlaşdırmamalıdır. Tutaq ki, təhsil hüququnu, ki, bu gələcəkdə təhsilini davam etdirir, başqa ixtisas seçimini, ondan sonra işləyib işləməməsini, yəni sabahlarım gəlməsən, yox, bunu olubmaz. Bunlara da bir aydınlıq verməlidir əslində və orada bir öytəlik olaraq. Amma qəndə məmsin, sözündə çox dəyərli yanaşma var, yəni mən çox xoşum gəldisim o ikinci o yanaşmağızdan. Bugün Azərbaycanda o qədər gözəl xanımlar var ki, ailə qurdan sonra hamısı təhsildən və işdən məhrum olurlar, bir mənalı. Yəni, bu günlər ailə quran, hətta 3-cü, 4-cü kursdan universitetə atan qızlarda bir rast gəlmiş. Buyurun. Və təbii ki, məsələn, 20 il təhsil alıb. 20 il həyatını bu təhsilə verib və gözəl bir həkimdir, mütəxəssisdir. Sabahlarım ailə qurur və qarşı tərəf deyir ki, tərəf olaraq olursa, yoxsa mənim yoldaşım işləyə bilməz.
Məsələn, bu cür məsələlər də böyük ailə dağılmalarına səbəb olan amillərə çevrilir. Və nikah müqaviləsinin bir tərəfi də bunu tənzimləməlidir. Bunlara azadlıq verməlidir və konstitusion azadlıq orada təsbit hüququnu, əsas hüququnu götürməlidir. Və mən şəxsən fikrim budur ki, bax, bu Avropa nümunəsinə, sivil ölkələrdə tənzimlənən münasibətlər sisteminə əsasən istinadən demək istəyirəm ki, necə ki, bizdə sağlamlıqla bağlı, tibbi həkim ekspertizasından keçməklə bağlı məsələ məcəlləşdirilib, yəni belə deyək, prosessallaşdırılıb. Eyni ilə nikah müqaviləsi də bu şəkildə qanuna salınmalıdır və qanun... Məcəllədə var, məcəllədə var, amma sadəcə olaraq o belə deyək ki... Tələb kimi qoyulmalıdır. Tələb kimi qoyulmuyub, yəni olmalıdır. İmperativ göstəriş kimi qoyulması imkansızdır. Çünki bu müqavilədən yaranan öhdəlilərdə ona görə... Müqavilə öhdəli tamamilə fərqlidir. Müqavilədə hər bir tərəfin azadlıq prinsipi var. Amma biz o müqavilə, mən onu anlayıram. Yəni, söhbət ondan gedir ki, gələcəkdə bizdə, məsələn, kifayət qədər ailələrin dağılması səbəb olan amillər çıxıb ortaya. Bunun qabağını almaq üçün bir tədbirdir də. Bunu etməyin nə zərərdir? Hətta bizdə, üzrəsəm, bizdə belə bir təcrübədə belə bir yanaşma, belə ailə olmuşdu. Bəy qızı zinət əşyalarını alverlə məşğul. Əlbəttə, bu qızı zinət əşyaları birbaşa qadınlara daha çox istifadə edir. Yəni, uzun olan bəylərdə bir dənə saha da ola bilər. Və yaxud da bir üzüyü ola bilər. Amma ən çox qızıl ziyanət əşyalarına xanıma istifadə edir. Bu yetərincə bir 10 min, 20 min civarında qızıl ziyanət əşyalarını alıb evə qoymuşdu. Qız bunu götürür, aparır evinə ki, bu mənə deyir, oğlumun ad günündə, dədəmin ad günündə, nənəmin ad günündə, bibimin ad günündə. Siyahı mənə hədiyə olmuşdu. Yəni 10 kilo, 10 min, 20 min civarında olan qızıllar, 1 kiloya qədər qızıl qaldı qızda. Yəni o əmlak bölgüsünə getmədi. Yəni o da amillərdən biridir. Bunu səhv etməyin, əsələ verəmə istəyiniz. Danışdığımız məsələdən kənar olacaq, amma bu gender bərabərliyi ilə bağlı ümumiyyətlə mən çox zaman, bəlkə də bu mənim subyektiv fikrimdir. Narazılıq edirəm bu məsələ, müəllimin dediyi məsələ ilə bağlı. Biz də dəyərli ekspert ona görə dəvət etmişik ki, bizi seyredən canlı yayımda, bizi seyredən tamaşaçılarımızla bizim bütün fikirlərimiz paylaşaq. Siz yetərincə riskli tanınan psixoloqsunuz, tarixçimiz, Vasim mənim kimi tanımış hüquqşünasınız, eyni zamanda Aytan xanım kimi gözəl vəkilimiz. Yəni biz ən azından bizi dinləyən vətəndaşlarımızı bu və digər formada maarifləndirək. Ən azından bunu olduğu və mövcudluğun biz insanlara çatdıraq. Bəli. Qərbdə, təbii ki, Avropada bu belədir, bizim danışdığımız kimi, müəllimin danışdığı kimi. Yəni, ər və arvad hər ikisi işləyirlər, səhər çıxırlar, axşam gəlirlər. Və burada bir məsələ mənə qaranlıq qalır. Uşaqların tərbiyəsindən kim məşğul olur? Dövlət. Ha, amma mən bunu qəbul etmirəm. Uşaqların tərbiyəsi ilə ana məşğul olanda... Belə deyək, adamlar da dayə tuturlar, nəyən qədirlə də belə, yəni, onlar baxırlar. Avropada daha çox bu üstət alıb. Müqavilə bağlayırlar, müqavilə xidmət edən orqanlar var orada. Mən sizi çox gözəl başa düşürəm. Mən buna qarşıyam. Ona görə də, bax, bugün Avropada, Qərbdə, baxın, nə qədər cinsi problemlər var. Nə qədər gənclərin əxlaqında problemlər var. Pozğunluq başa alıb gedir. Azərbaycan mentallığına biz nəzər salsaq, məsələn, deyək ki, 20 il bundan qabaq Azərbaycanda cəmiyyətdə əxlaq daha normal vəziyyətdə idi. Nəinki 20 il sonra, bax, bu zaman çərçivəsində. Ona görə ki, bu belə deyək ki, məsələn, baxdığımız bu seriallar, o qeyri-normal məsələləri təbliğ eləyən, deyək ki, verilişlər və s. əsas da seriallar insanların, əsas da xanımların psixologiyasına təsir göstərir və orada qadın necədirsə, mən dozur olmalıyam, mən dozur geyməliyəm, mən də maşın sürməliyəm, mən də səhər çıxıb axşam gəlməliyəm, mən də bir 3-4 metr uzunluğunda dırnaq uzatmalıyam və həmin o boyda dırnaq uzan adam da heç vaxt yemək pişirə bilməz, mətbəxtdə ola bilməz, mətbəxtdə olmayan qadın da heç vaxt tam olaraq qadın ola bilməz. Aynen. Artıq onda bir ikili yaranacaq. O, çox üzr istəyirəm. Buyurun, buyurun. Uşaqların tərbiyəsi ilə mütləq və mütləq mən tərəfdarıyam, ana məşğul olmalıdır. Orada nə dayə tamamilə qarşıyam. Ümumiyyətlə, qeyri bir insan olmamalıdır, orada ana olmalıdır. Anadan yaxşı qayğı göstərə biləcək insan ola bilməz evladına. Anadan yaxşı evladını tanıya biləcək insan yoxdur. Ana yaxşı tanıyır, ana yaxşı bilir, ana evladlarla dost olmalıdır. Əl-əl-xusda oğulla ata, qızla ana. Bu zaman biz cəmiyyətə sağlam, tərbiyəli, əxlaqlı bir vətəndaş verə bilərik. Aydın. Aytan xanım, bax, indiki vəziyyətdə siz həyat yoldaşınıza gedək müqavilə bağlayaq, əmlaklarımızı hüquq rejimi müəyyən edək. Bu mümkündürmü? Valla mənə qalsa, mən tam səmimi, öz fikrimi deyəcəm. Mən heç yoldaşımla ayrıldığım vaxtda düşünmərəm ki, mən ondan nəsə istəyim. Çünki əgər orada onunla bərabər olaraq
o istifadə etdiyim ya əşya olsun və yaxud ev olsun, əgər o xoşbəxtliyi tapmamışamsa, ondan ayrılandan sonra ondan qalan əşyalar və yaxud zinət əşyaları olsun. Amma siz dediniz, yəni, o əşyalar çox xanlara aparır axı. Qaynələr də yəni, verir. Yenə dedim, o hər kəsin öz subyektiv fikri var. Hı. Yəni, bu mənim düşüncəmə görə. Yox. Ailənin sevgi üzərində qurulmuşdu. Xeyr, xeyr, xeyr. Ancaq hər hansı bir müsbət duyğular üzərində qurulmuşdu ki, siz ondan o ayrılandan sonra ondan olan birgə yaşadığınız istifadə edirsiniz. Ehtimal edir, ayrılsam deyir. Yox, məsəl üçün, qəbul etmək istəmərsiniz. Yəni, yalnız bu sevgi zamanı olur. İnsan sevdiyindən ayrılanda onu xatırladan heç bir şey görmək və onunla yaşamaq istəmir. Səhətlər, ki, xanıma bir sənə deyir, onun malını da alacağım, canını da alacağım. Bəli, bu belədir. Gerçək bu burada prinsip üzərində olur. Artıq burada əgər xanım prinsip cəhətdən düşünürsə ki, mən ona axıra qədər bütün zərbələri vuracağım, onda siz dediyiniz məqamlara ya, tam rahatlıqla demək olar ki, yanaşmaq olur. Amma hörmətli həmkarımın bir fikri ilə razı olmadım ki, əgər xanımların dırnağı varsa, o xanımlar yemək pişirməz. Yəni, əksinə, inanın ki, yox, inanın ki, özünə məhz baxımlı xanımın elə həm mətbəxi çox gözəl, səliqəli bir vəziyyətdə olur. Mən dırnaqlı xanımın pişirdiyi yemək yiyə bilmərəm. Aydındır. Kimsən, buyurun. Deməli, bu məsələ ilə bağlı həm Qələndər müəllimin fikrini, fikrini bildirəcəm. Artıq Qələndər müəllimin dediyi, artıq Azərbaycan Respublikası Ailə Məcəlləsinin o nikahla bağlı müqaviləyə girmə, o qanunda normada oturub. Yəni, imperativ normada var. Bəli, imperativ normada var. Yəni, bəli? Məcburi deyil. Məcburi deyil. Eyni zamanda, deməli, tamaşaçıları nəzərinə çatdırıram ki, orada kimlərinsə hüquqların məhdudlaşdırılmasına qanun birbaşa göstəriş verir. Olmaz. Yəni, hər hansı bir marağın nəticəsində nikah müqaviləsinə girərsən, əgər qarşı tərəfin hüquqları məhdudlaşdırsa, təbii ki, o mülkü məcəllənin eyni zamanda ailə məcəlləsində göstərir ki, mülkü etibarsız hesab olması, bəli, pozulması və digərinə səbəb olur. Və mən eyni zamanda bizim görkəmli psixoloqlar əyləşir. Bir vəkil kimi mən sizə deyərəm ki, çoxdan işləyirəm 30 ildir. Sizin dediyiniz o amillər ki, var ki, psixoloji, sevgi, artıq ailələrdə bu özünü o qədər də doğrultmur. Çünki artıq uşaqlar ailənin kiminsə aqressiv bir fikrinlə, ya ərin, ya arvadın yanaşması ilə, maddiyyatla bağlı, əmlakın bölgüsünlə bağlı, körpələr artıq küçədə qalırlar. Çox böyük ehtiyac içində yaşayırlar və onların baxanda 18 ildən sonra görsən ki, o uşaqların axır günü nə ola bilər? Ya narkomaniya, ya cinayətkarlı və s. Ona görə də mən hesab edirəm, gənc qurulan ailələr nikah müqaviləsinə böyük məmnuniyyətlə əməlilməlidir ki, hər bir cəhətdən ailə dağılanda səhər o uşaqların maddiyyat olsun. Bilirsiniz, çünki daha çox böyük bələlərlə rastlaşır. Daha illər öncə, yəni bu çox da böyük keçmiş əhatə eləmir. Bizim uşaqlıq vaxtımızda, çünki elə ailələr var ki, 8, 9, 10, 15 uşaqlar vardı. Məyən bunlarda bu qədər problem vardı mı? Yox idi. Bu qədər problem yox idi. Bu qədər də hipermarketlər, supermarketlər yox idi. İnsanlar maddiyyətdən asıllıq yaranıb da artıq. İnsanlar artıq düşüncələr odur ki, mənim müəyyən qədər məbləğim olmalıdır, filan deyək ki, nəqliyyat vasitəm olmalıdır, filan təmirdə evim olmalıdır. Ancaq Sovet dövründə bizim hamı düşüncə yoxdur. Mən qəbul edirəm. Amma bəli, sadəcə bu günlər biz, bax, biz gənclər, biz bugünlər cəmiyyəti ziyalıları, biz müəyyən xərclərimizi azaltsaq, bizim büdcəmiz yerinə şişər. Axı bu gün biz insan olaraq, fərd olaraq, axı biz çox xərclənirik, hara gəlir sətli pullarımızı. Bəli. Amma bu günlər əgər biz nə deyərlər, o nə deyər, qonşu eşitlər nə olar. Yəni, biz özümüzü zatən qıraqdan insanların şuuruna idarə edirik. Eynən. Buyurun, Qəndər qalın. Məsələ deyim, məqamı demək istəyirəm. Kim alacaq bu arada? Əvvəllər, ümumiyyətlə, Trans-Qafqazda, Cənubi Qafqazda ailə, əsasən, yəni ailə məsələsi Azərbaycan türkləri üstündə, yəni bu ailə münasibətləri bizimkilər üstündə götürülüb, qurulub. Və dəyərlər də bu istiqamətdə verilib. Bəli, konstitusiyada ailə müqəddəsdir. Və mən bir şey deyim ki, indi qanunun olmadığı dövrdə problemləri tənzimləyən vasitə adət olub. Adət vardı, el vardı, oba vardı, elin baxışı vardı və təbii ki, Azərbaycan ailəsinin qüdrəti, Azərbaycan ailəsinin prinsipləri bizim düşmən qonşu dövlətlərin belə ən həməşə həyatı boyu müdaxilə etmək istədiyi, dağıtmaq istədiyi yer olub. Çünki bizim cəmiyyəti bu gün ayaqda qalması, bu boyda fəlakətlər içərisində sağ-salamat çıxıb, dünya deyək ki, dövlətləri içərisində daxil olmamızın ən kökündə duran amillərdən biri ailə məsələsidir.
Azərbaycan ailəsində olan tərbiyənin, prinsiplərin, baxışların düzgün qurulması idi. Amma indi təəssüflər olsun ki, cəmiyyət açıldı. Bütün dünya, qloballaşan dünya nədir anlamında digər tendensiyalar daxil oldu. Konservativ, o belə ki, mühafizəkar baxışlar sarsılmağa başladı və Azərbaycan ailəsində bu problemlər ortaya çıxır. Bax, bayaq dediniz ki, müqaviləyə gedərsinizmi? Mən təbii ki, həyat yoldaşımla ailə qurarkən tələbə yoldaşı olmuşuq. Çox 5 il bir-birimizi daha ətraflı tanımışıq, məhəbbətimiz olub filan və heç bir tərəddüdsüz də çox çox xoşbəxt bir ailəmiz və təbii ki, uşaqlarımız, evladlarımız hamısı öz qaydasında davam edir. Maşallah, amma mən cəmiyyətə nümunə olmaq üçün yaxşı mənada mən müqaviləni məmnuniyyətlə imzalayaram. Çünki indiki münasibətlər sistemində elə problemlər çıxır ki ortaya. Məsələn, tutaq ki, hansısa bir zərərə düşür ki, qadın bu məsuliyyətin altına girib bütün həyatını faciə içərisində sonra gəlir qapını döyürlər ki, həyat yoldaşı mənə 100 manat borcu vardı. Aha, bu cür münasibət artıq bütün cəmiyyətdə bəlli olacaqdır ki, ailədə bu məsələlər bu şəkildə tənzimlənibdir. Bunların nikah müqaviləsi var. Falan var və bunlar digər narahatçılıqları, digər ailə dağılmasına səbəb olan amilləri kənara atacaqdır. Ona görə də mən bunu təbii ki, təqdir edirəm və daha çox bu məsələnin cəmiyyət tərəfindən qəbul edilməsi üçün işlər görülməsinin tərəfdarıyam. Və bu kontekstdə bizim bu verilişimiz çox böyük müstəsna əhəmiyyətə malik bir verilişdir. Buyurun. Çox gözəl qeyd etdiniz ki, biz bəzən görürsünüz ki, heç bizə lazım olmayan xərclərlə doğrudan da yəni büdcəmizə hər hansısa bir ziyanı vururuq. Dəfələrlə olur ki, bizim xanımlar, ailə büdcəsi bir paltar olar, iki olar, üç olar, 10 nəsə olmaz ki. O xərcləri azaltsanız büdcədə pul yerinə qalar. Yox, gəlin təkcə qardrobdakı paltarları seçməyək. Biz dəfələrlə ailə büdcəsi seminarlarımızda məhz görürsünüz ki, qəflətən, təsadüfdən və yaxud deyək ki, birbaşa bəzi gəlirlər var ki, biz onun qarşısını necə ala bilərik. Amma bir gün gənclərdən biri, bax, bir ailə idi, sual verdi ki, Aytan xan, qadın hamilə idi və deyir, biz yoldaşımla artıq marketə gedərkən mənim baxıram, ürəyim istəyir. Amma bilirəm ki, onun cibində 25-30 manatdan artıq pul yoxdur. Bax, görürsünüz, istər-istəməz bu gəlir ailədə müəyyən bir söz söhbətə gətirir, çıxarır. Yəni, hətta artıq bunu, hürmətli həmkarım bəlkə də təsdiq edər, artıq o övlad doğulandan sonra da ayrılıq səbəblərinin içərisində artıq elə o hamilə devrindən sənin atan səni istəmirdi. Mən o vaxt mən bətnimdə olarkən mən bu tutalım ki, turşunu istəyirdim və yaxud da ki, bu meyvəni istəyirdim. Heç atan onu mənə almadı. İndi də maşallah olsun, bəzən elə olur ki, dünən alçanın kilosu 720 manat idi. İndi gəlin, görün ki, bu nə? Ona görə xala deyiləm, soyucular var, yayda alın, qoyun marazdırır ki, bu qışda istifadə edin, burada nə var ki, bu da həll olurdu, məsələn. Nikah müqaviləsinin şərtlərindən birində də həmin o məsələni çox gözəl qanunda nəzərə çarpılır, çox qısa da olsa. Yəni, gələn gəlirlərin belə kimin iştirakı nə dərəcədə olacaq, həmin müqavilədə üç şərtini tapa bilər. Yəni, əmək haqqı bölüşü ilə bağlı. Bəli, bəli. Bəli, gələn gəlirlərin tərəflər arasında bölüşəcəyi, əvvəlcədən bağlanan nikah müqaviləsinin şərtlərini tapa bilər. Ona görə də bu nikah müqaviləsini bayaq da qeyd edim, təkrar çıxmasın. Bizim qüvvədə olan artıq 32-37-ci maddələr var ki, ər-arvadın bir nikah dövründə əldə etdiyi əmlakın bölünməsi və s. O normalar artıq görür ki, məhkəmə təcrübəsində, biz vəkillərin təcrübəsində onun nizamlanması böyük problem yaradır. Mən bütün Azərbaycan vətəndaşlarına müraciət edirəm ki, nikah müqaviləsinə əməl olunması hər bir gəncin gələcəkdə ailəsinin daha çox qorunması üçün bir demək olar ki, bünövrədir. Onun görə də buna düz bizdə bayaq qeyd elədilər bizim həmkarlarımız. Çox az bir sayda. Hətta Qələndər müəllim qeyd elədilər ki, 1%-ə çatmır. Əgər mən bir hürşünas kimi deyirəm ki, vəkil kimi, o müqavilələri vaxtında əməl olunsa, çox böyük bəlaların qarşısı alınacaq. Bizim gələcək uşaqların həyatı demək olar ki, qarantiyalı olur artıq. Sığortalanır. Bəli, sığortalanır. Onun görə də bunu əməl eləmək mütləq vacibdir. Bir də bu nədən doğru, Əkbər müəllim, mən deyim. Qələndər müəllim dedi, bəli, mən də bir hürşünas kimi, bir azərbaycanlı kimi mentalitetlə bağladamam. Ancaq nə qədər sərhədlər açıldı, beynəlxalq iqtisadi münasibətlər və digər nikah münasibətləri, psixoloji uşaqların yetişməyə, gənclərin yetişməsi, bunun qarşısını biz ala bilmirik. Elə bil ki, bir sel gəlir, bu sel mütləq oturur bizdə. Bu selin qarşısını almaq üçün, bəli, ona görə də Azərbaycan Respublikasının təbii ki, bu qanunları qəbul edən şəxslər
fikirləşiblər ki, bu nikah müqaviləsi bizim üçün zəruridir. Ancaq bir xalq kimi, vətəndaş kimi biz buna əməl eləmirik. Əməl eləməyimiz vacibdir ki, gələcəkdə bizim valələrin, bəbətçilərinin qarşısı alınsın. Əvvəl etmirik ki, ona görə bütün gün məhkəmələrdə girirsiniz, əmlak bölgüsü, əmlak bölgüsü. Yəni 10 dənə şey varsa, 9 əmlak bölgüsü. Biz qanun vəcizə verişi olaraq, biz qanun vəcizə verişi olaraq informasiya dəstəyimizə görə interpres.az saytı onun rəhbəri doğru məlumə minnətdarımızı bildirir. Bizim bir telefon zəngimiz var. Fariz bəy zəhmət olmasa əlaqə saxlayın. Alo. Alo. Mənim sualım övladlarımızla, yəni nəvələrimizlə görüşlə bağlıdır. Aha, yəni biz barışıq sazişi əsasında oğlum 2015-in sentyabr ayında barışıq sazişi imzalayıb qarşı tərəflə. Həmin onlar sazişdən öhdəşik götürüblər ki, 5 gün ərzində övladlarımızı bizə verəcəklər köçmə. Bizə qız yaşayır, yəni Qubar rayonunda, biz yaşayırıq Sağıyev qəsəbəsində. Hər dəfə mənim oğlum gedib oğlunu götürür, hər cürə bahanələrlə istəyirlər ki, görüşə manetçilik törətsinlər. Yəni, vermirlər bizə. Sualınız aydındır. Əgər sizin barışıq sazişiniz notar kontorunda təsdiq olunursa, o tamamilə fərqli yanaşmadır. Əgər sizin barışıq sazişiniz ərazi üzrə məhkəmə qərardadı ilə təyin olunmuşsa və müəyyən olunmuşsa, həmin hər bir iki halda mən öz fikrimi söyləyəcəm, sonra digər hüquq şəxslərinin fikrini alacaq. Həmin barışıq sazişinin ləğvini və etibarsızlığını qoya bilərsiniz ki, çünki ondan doğan hüquqi nəticələr tərəf üzərinə götürür, öhdəliyi icra etmədiyinə görə istəyir barışıq sazişi üçün qərardadla olsun, istəyir notariat kontoruna bağlanmış. Onun ləğvini qoyursunuz və ümumi iddia qaydasında siz uşaqla ünsiyyət məsələsində davam edirsiniz. Buyurun, Vasif müəllim. Bağlı bildirim ki, barışıq... Tərəfin sualını bildiniz. Bəli, bəli. Barışıq sazişi ilə bağlı əsas orada məsələ budur ki, hər iki tərəf öhdəlikləri yerinə yetirməlidir. Əgər hər hansı bir tərəf yerinə yetirmirsə, təbii ki, bunun ləğvi ilə bağlı müraciət edə bilər. Və eyni zamanda bilirsiniz də, barışıq sazişi imzalanandan sonra dərhal icraya yönəlir. Bəli. Yəni, barışıq sazişi artıq birbaşa icraya yönəlir. Bu da onun, belə deyək, bəzən məkan... Nataşla bağlayırlar, o, yəni Nataş göndərə bilməz. Belə olan halda tərəfə öhdəlik götürürüzlər. Amma notar icra vərəqəsi vermir bu halda. Bu, başa düşürük. Əgər onu izah edək ki, o tərəf tam məlumatlandırsın. Bu, yəni eyni zamanda digər bir məsələ toxunmaq istəyirəm, o valideynlərlə bağlı. Mən elə hesab edirəm ki, bayaq psixologumuz qeyd etdi, uşaqların kimin yanında qalması daha, belə deyək də, tərbiyəli olması məsələsi. Məncə, mən fikrimcə... O səhət, mən subyektiv fikrini söylədi. Bəli, mən də subyektiv... Yəni, atıya, oğul, oğula, ata və aniyə daha... Mən subyektiv... Məsələ, qızlarımız var. Məsələn, bugünləri bizim hal-hazırda məhkəmə icraatında bir işimiz var, Yasaman rayonda. Qızın 6 yaşı var. Və ata deyir ki, mən qızını istəyirəm. Anam belə-belə-belədir, anam belə-belədir. Hakim onu soruşur ki, sən qızını nətə çimizdirəsən, nətə bunu geyindirəsən. Deyir, 6 yaşı var, mən çimizdirəm. Deyir, 16 yaşında nə olacaq onda? 10 yaşında nə olacaq? Durub baxır. Bu məsələdə mənə... Bəzi hallar var ki, bizim o səhət müəllim, gözəl psixologumuzun yanaşma tərzi, yəni o bir insanın fikri yox, cəmiyyətdə formalaşan fikri söylüyür. Yəni, subyektiv fikrimi bildirirəm ki, uşaqlar, mənim təcrübəmdə çox olub, belə görmüşəm ki, uşaqlar valideynlərdən çox baba-nənə tərbiyəsində olanda, yəni baba-nənədən tərbiyə götürəndə daha həm cəmiyyətə yararlı olurlar və eyni zamanda cəmiyyətə çox bağlı olurlar, bir də insanlara çox sevgi ilə böyüyürlər. Yəni, nənə ilə babanın yanında daha çox olanda. Yəni, bu mənim... Sualımıza cavab... Məsələ üzrə iki məsələ var, iki dənə nüans olanı mən vətəndaşın nəzərinə çatdırım. Notariat qaydasında əgər barışıq sazişi yazılıbsa da bunun icrası yəni mümkün olmur. Əgər məhkəmə qaydasında saziş bağlanmışsa da və tərəf ona saziş bağlanmışsa, onun əsasında icra vərəqi yaradılır. Yaxşı olardı ki, təbii ki, bu tərəfin yaratdığı narazıçılıqla bərabər icraçı ilə bunu əlaqə saxlasın. Yox, mümkün olmadısa da, əksinə də həmin başı sazişinin bağlanmış qərardatın şikayət verə bilər. Bizim Qəbələdə bir telefon zəngimiz var. Çimas xanım, sizə sual yönəl. Vasif müəllim, sizə yönəl. Sual ondan ibarətdir. Buyurun, Fariz bəy, əlaqə saxlayın. Salam əleyküm. Əvvəl mənim sizin kollektivi, Vasim müəllim də orada çıxıbdır. Onu da salamlayıram. Salam əleyküm. Sağ olun ki, belə ədalətli, xalqımızın maarifləndirilməsi üçün çox böyük əmək sərf edirsiniz. Buyurun. Sizin kollektivə və bütün ədalət naminə, dinləyicilərimizin hamısını bu yeni münasibəti ilə təbrik edirəm. Əhsən, Məhəmməd əm, Əhsən. Ancaq mənim sualım budur ki, 15-i, 11-ci ayda Qəbələ rayonunun məhkəməsi qətnamə çıxardıbdır, bizə ayrılmış torpaq sahəsinin bizə qaytarıb verilməsi və cavabdeh şəxslərin oradan çıxarılması. Amma həmən qərar icra olunmur bu vaxta kimi. Biz nə edəyək? Aydın. Ayşırıq bizə kömək edəcəksiniz. Siz də, Vasim müəllim də, Vasim müəllim özü də bilə varsa bu işin
məlumatçısıdır. Aydın, çox sağ olun. Çox sağ olun. Məhəmmədəm, çox sağ olun. Məhəmmədəm qeyd edir ki, Qəbələ rayon məhkəməsinin iddianın təmin tədbir barədə torpaqla bağlı qərardadı var. Bəli, iddianın təmin tədbirlə bağlı bir qərardadı var. Hal-hazırda məhkəmə yekunlaşmayıb. İddianın təmin Yox, qərardatdır. Məhəmməd bəyəm qərardat... Mən də qətnamə eşitdim. Mən qərardat bildirim, sizə qərardatdır. İddianın təmin tədbirlə bağlı qərardatdır və iş hal-hazırda mahiyyətlə baxılıb yekunlaşmayıb. İddianın təmin tədbir barədə qərardatdır. Həmin Məhəmməd əminin Bum kəndində, belə bir deyək ki, 1 hektar 36 sot, yəni 86 sot torpağı var. Orada digər şəxslərə əkib becərmək, suvarmaq, yeri belə də şumlamaq qadağan olub. Mən. Yəni, bu günə qədər o qərardat icra olunmur. İddianın təmin tədbir qərardatda dərhal icradır. Ona görə biz hesab edirik ki, ərazi üzrə oranın icra məmurları var. Səhv eləmişəm, adı Ruslandır. Digər icra məmurunun adı xatırlamıram. Yəni, dəfələrlə Məhəmməd əmin onun qəbulunda olub. Deyir ki, iddianın təmin tədbir qərardatı bu gün dərhal icradır. Bu günə heç bir, yəni, belə deyək, akt, xəbərdarlıq, icrada başlamaq haqqında qərar, heç bir hərəkət olunmayıb. Buyurun. Bununla bağlı bildirək ki, icra haqqında qanunda konkret olaraq icra tədbirlərinin görüldüyü bir müddət nəzərdə tutulur. Yəni hər bir halda icra 12. tədbirləri maddə, icra haqqında qanun 12. maddə. Hər bir halda icra tədbirləri 2 ay ərzində bitməlidir. Əgər icra məmuru 2 ay ərzində icra tədbirlərini bitib yekunlaşdırmırsa, bu qərarlar dərhal ilə bağlı. Bəli. Ümumiyyətlə, bunun nöqsəli, hər bir halda qərardat da olsa, 2 ay ərzində icra tədbirləri yekunlaşmalıdır. Bəli. Bu nöqtə nəzərdən də 2 ay ərzində icra tədbirləri yekunlaşmırsa, bu artıq prosessual pozuntu deməkdir. Amma biz də yaxşı bilirik ki, kifayət qədər icra məmurların icraatında xeyli işlər vardır. Amma bu da əsas vermir ki, heç bir icra tədbirini görməyəsiniz. Yəni, siz bilirsiniz, icraata başlamaq barədə öncəliklə qərar qəbul olunur və qərardan sonra bildiriş könüllü müddət, sonra da məcburi icra tədbirləri. Mən xüsusilə qeyd etmək istəyirəm ki, əgər vətəndaşın əmlakı ilə bağlı, özü ilə bağlı və müəyyən hərəkətlərin çəkinmə ilə bağlı və müəyyən hərəkətin görülməsi ilə bağlı iddianın təmin tədbiri haqqında qərardat varsa, mülki prosessual məcəllərinin 157-ci maddəsi nə deyir? Deyir ki, iddianın təmin tədbir barədə məhkəmə qərardadı, icra vərəqəsi icrata qəbul olundu, dərhal icra edilməlidir. Bu günlər məhkəmə nə üçündür? Məhkəmə vətəndaşların pozulmuş hüquqlarının təmin edən bir orqandır. Buyurun. Demək olar Asif müəllim. Üzr istəyirəm, Çimaz xanım, bəzi məmurlarımız var ki, bax belə Məhəmməd əmi kimi belə deyək, vətəndaşlarımız var ki, əlimdə iddianın təmin tədbir qərarı və ya qətnamə ilə gedir icra. Deyək, get hara şikayət edirsən elə, mən eləmirəm. Mən bu düzgün yanaşmadımı? Deməli, mən Vasif müəllim fikrinə bağlı vətəndaşın izonunda yaranmış o faktiki vəziyyətə uyğun olaraq və qanunun sırf bu halda necə təmin olunmalı? Necə tətbiq olunmalı? Burada birbaşa məhkəmə qərardadında icra üsulu müəyyən olunur, dərhal icra olunmaq. Yəni, icra haqqında qanun o tədbirlərini nəzərə alsa, artıq məhkəmə qətnaməsi qanunu qüvvə alacaq. Və dərhal icra niyə üçün nəzərdə tutulur? Çünki mülki prosessual məcəllənin həmin maddəsində göstərdi ki, iddianın təmin tədbiri hansı halda tətbiq olunmalıdır? Yəni, əmlak məhv ola bilər, zədələnə bilər, başqa şəxsin mülkiyyətinə keçə bilər. Basit sözlü qüvvəti, bu yaxınlarda bizim kömürlükdən bizim mal gəlirdi. Malı saxlamışlar. Mal orada artıq tərk olmaq üzrədir. İnzibati qisas məhkəməsini dərhal icra elədik, onlar icra eləmədi. Hakim onları Süman Demirə müəyyən ciddi məbləğdə ona cəzalandırdı. Bəli, ona görə də bu ümumi icra haqqında qanunla yox, məhkəmə qərarında artıq icranın üsulu göstərilməklə dərhal olduğuna görə dərhal icra olmalıdır. Mən həmin vətəndaşım... İcra məmurları səhvəsi Ruslan dedi. Bilmirəm, hər kimdirsə də mən həmin vətəndaşa fikrimi çatdırmaq istəyirəm ki, əgər o icra məmuru, yerli icra məmuru bunu icra eləmirsə də, təqiq müvafiq Ədliyyə Nazirliyinin müvafiq qurumu var və çox ciddi də yanaşırlar buna. Çünki bu birbaşa icraçının, üzr istəyirəm, qanunu pozması deməkdir. Özü də məhkəmə qərardadının icra üsulu nəzərdə tutulub orada ki, dərhal icra olunmalıdır. Bununla bağlı bir əlavə edeyim. Buyurun. Ümumiyyətlə, biz dərhal deyəndə, dərhal nə deməkdir? Dərhal o demək deyil, qərardadı götürən kimi qaçıb adamı saxlamaq mümkün deyil. Mütləq o prosedurlar keçməlidir. Yəni, icra tədbirləri ilə bağlı mən 2 ay elə belə qeyd etmədim. Siz təsəvvür edin, könüllü müddət müəyyən edilməlidir. Könüllü müddət müəyyən edilməsə, bu dərhal onun çıxarılması mümkün deyil. Aydındır. Bilirsiniz, Vasim əm, tutaram ki, Məhəmməd əminin Bum kəndində 1 hektar torpağı var. O 3 gündən sonra taxıl səpəcək. Digər şəxslər. Əgər 3 gün müddətin bu icra məmuru ləngidəcəksə, ortaqlı səpəcəksə, artıq biz nə gözləməyik? Mövsümü Yox, bu hər bir halda qanun getir. Nə deyir? Mövsümü ilə gözləməlisən də oradan bəhəri götürməlidir. Və Məhəmməd də axı gəlirinə məhrum olur belə hallarda. Yox, buyurun. Ona görə də icranın forması haqqında vəkil xanım dedi. Bəlkə məsəl xanım çox dedi. Dərhal, dərhal. Allah işi o nöqtə nəzərdən deyir. O digər tədbirlər görülmədən də heç buğda əkilmədən 12 saat müddətin var. İş gündən sən icra eləməlisən. Qısa bir zaman kəsində o icraya yönəldilir.
Gedib o digər fəsadlar törətməməsi üçün qarşılanır. Elə məhkəmə o deməkdir ki, onun bütün qərarlar kağız üzərində qalsın. Hətta dövlət o məhkəmə qərarlarını icra edən bir qurum yaratdı. Məhkəmə qətnaməsini icra edən orqan yaratdı. O orqanın vəzifəsindən ibarətdir. Məsələn, dövlət təminat alır, əmək haqqı alır, geyim alır. Hətta maşınların bu və digər formada texnika ilə təchizat olunur. Buyurun. Bununla bağlı fikrimi bildirmək istəyirəm. Vasim müəllim, yəqin ki, burada fikir ayrılığımız. Ancaq qanunun tələbi nədir? Çünki o iddianın Vasim müəllim, təmin... icra haqqında qanun 12-ci maddəsi istinad edir. Bəli, təbii. Ancaq amma qərarda tamamilə fərqlidir. Bəli, icra haqqında qanunun hər halda bizim mülki məcəlləmizə, mülki prosesal məcəlləmiz daha ali qanundur və orada nəyə görə bu nəzərdə tutulur? Çünki məhkəmə qətnaməsindən iddianın təmin tədbiri dəyişdirilə də bilər. Bəli. Ona görə də dərhal icra nə üçündür? Məhkəmə qətnamə qəbul edənə qədər müvəqqəti xarakterli tədbirdir. Mahiyyətə baxsaq, mahiyyətə baxana qədər. Və həmin qərardatda da bu qeyd olunur. Ona görə də icra məmuru mən hesab edirəm ki, qanun yəni, tamamilə pozulur. Olaraq bizim ən yaralı və belə də ən çox diqqət etdiyimiz sahələrdən biri də odur. Bəli. Məsələn, bu günlər əgər istintaqa başlayırlarsa, istintaq orqanına, istintaqat orqanına, bir məsələn, Qələndar müəllimin, Vasim müəllim, mənim ölkədən keçmə çıxma dərhal o çıxır, çıxma məhdud qoymasın, o hansı istintaq hərəkətini apara bilər? Burada, onda ölkədə xaos olar. Əşbər müəllim, mən onu demək istəyirəm ki, bu məhkəmə ədalətlik prinsipini tamamilə qoruyub yerinə yetirib, ancaq icraçının isə hər hansı bir məmur kimi həmin qətnamə qərardadın icra olunmaması və siz çox gözəl qeyd elədiniz ki, digər bəli məsuliyyət də yarada bilər. Bəli. Və bu belə bir məhkəmə qərardadını icra eləməyən icraçı artıq xaos yaradır demək olar ölkədə. Həm vətəndaşın hüququ pozulması ilə bağlı. Ümumiyyətlə məhkəmə qərarının qərardad olsun. Fərq, buna məhkəmə aktı deyək ki, hamısı ümumilikdə getsin. Bəli. Məhkəmə aktının icra edilməməsi Avropa İnsan Hüquqları Məhkəməsinin presedentlərinə əsasən insan deməli azadlıq konvensiyası Avropa konvensiyasına bağlı 6-cı maddənin pozulmasıdır. Yəni ədalətli məhkəmə araşdırılması hüququ ki yoxdur. Bilirsiniz, o hətta onun tərkib hissəsini təşkil edir. Mən o sözləri çox gözəl qəbul edirəm və mən bütün gündə mütaliə edirəm bu sahədə. Amma sadəcə olaraq mən hər bir zaman fikirləşmişəm və yəni o maddənin təsiri altına düşür belə. Mən subyektiv fikrimi söyləyirəm. Mən Avropanın konvensiyası böyük mənə lazım deyil. Bu gün Azərbaycan Respublikasının qüvvədə olan mülki prosesal məcəllənin 157-ci maddəsi mənə deyir ki, zəhmət çək, iddianın təmin tədbiri barədə ərizə ver. Mən ərizəni vermişəm. Hakim baxıb, çox sağ olsun, minnətdarıq. Qərar qəbul edir ki, bəli, Əkbər müəllim torpaqla bağlı məsələsində hər orada şumlanma işləri aparılır, suvarma işləri aparılır, ərazidə arat aparılır. Taxıl səpiləcək və icra məmuru durur, gözləyir. O işlər başa çıxan sonra gedir ora akt bağlayır ki, siz burada heç bir hərəkət aparmayın. Axı o zaten orada xərc çəkdi. Orada su varma işləri, becərmə işləri, taxıl səpilməsi və mən insanam axı. Mən nəyə qeyd etmək istəyirəm? O ilin axırı qurtarmalıdır. Ona görə mənim ərzəmə mahiyyətinə baxır, qərar qəbul olmaz. Əkbər müəllim, mən nəyə qeyd etmək istəyirəm? Yəni bu sizin dediyiniz milli qanunvericilikdir. Bəli. Yəni məhkəmə qərardadı, məhkəmə aktının icra edilməməsi, qanun milli qanunvericiliyin pozulmasıdır. Yəni mən icra məmurlarını nəzərinə çatdırmaq istəyirəm ki, bu eyni zamanda bizim məcburi icra etdiyimiz Bəli. Avropa konvensiyasının birbaşa pozulmasıdır. Çünki 6-cı maddə ədalətli araşdırma hüququnu əhatə edir. Amma icra edilməməsi də məhkəmə aktının icra edilməməsi onun təsiri altına düşür. Siz, bunu Avropa İnsan Hüquqları Məhkəməsi də deyir. Və Avropa yəni beynəlxalq aktların da pozulmasıdır. Ümumiyyətlə mən beynəlxalq hüquqda iki prinsip mən nəzərdə tutmuşam. Ən çox yanaşı insan və vətəndaş hüququ ilə bağlı olan məsələlərdir. Bir də mülkiyyətlə bağlı məsələlərdir. Yəni iki yanaşmadır. Ən çox gücü onlar daha çox su verir. İnsan azadlığı, vətəndaş azadlığı və yaxud da ki, insanın özü ilə bağlı olan hüquq və özü ilə dolayısıyla olan bağlı olan mülkiyyət hüququ. Yəni Avropadan bir yanaşması yəni ondan daha çox fərqlidir. Bunu səhv etmədim. Mən bu məsələ bağlı bir fikir bildirmək belə deyək ki, imkanında deyiləm, amma mövzu ilə bağlı. Bəli, mövzumuz, bəli, mövzumuz. Mən fikir bildirim ki, yəni mən bir daha tamaşaçılarımızı nəzərinə, diqqətinə çatdırma, həm də xahiş etmək istəyirəm ki, əziz valideynlər, siz ümumiyyətlə evlatlarınızın nigahı ilə bağlı hər hansı bir düşüncəyə gələndə onlara nəsə bir təpki etməyin. Onlara təklif etməyin ki, mənim dayım qızı ilə evlən, mənim xalam oğlu ilə evlən. Bunları etməyin. Onlar öz məntiqi və sevgisi üzərində öz nigahlarını qursunlar. O zaman həmin bu nigah müqabiləsinə, bayaq bir daha təkrar edirəm, çox rahatlıqla, şüurlu şəkildə gedəcəklər və ona heç əksər hallarda, inanın səmiyyətimə, bu evlilik də pozulmayacaq və onlar çox xoşbaxt bir cütlüyə çevriləcəklər. Səhət müəllim, ümumiyyətlə, ictimai qınaq deyilən bir yanaşma var. Məsələn, bugün Azərbaycanda siz və biz şəhərdə, bu geyimdən başqa bir geyim ortalığa çıxa bilmərik.
Amma dənizin qırağında mənim geyimlər var ki, onu biz geyinə bilərik. Yəni o fikir orada adamı məcbur edir ki, belə geyinə bilərsə. Dənizdə bünər belə deyək, çimərliyə gedən insanlar kalsofor kəsimlərdənmir ki? Dənizin öz, yəni dənizin müəyyən məsafəsində öz geyimləri var. Bəli. Yəni şəhərin öz geyimləri var. Bəli. Yəni bu günlər mən kalsofor vurub belə deyək ki, kostyum geyinib mən gedib yer belləyə bilmərəm. Oranın öz geyimləri var. Bu ictimai qınaq deyilən bir yanaşma var. Bu günlər Azərbaycanda gün, bax bu gün sabah, bu gün bu yenilə bağlı toy eləyən gənclərimiz var. O ictimai qınaq var da. O gəlin qız tərəf desə ki, biz sizlə müqavilə bağlıdır. Artıq oğlan tərəfin arvad tərəfdə nənə, baba, qohuma, əqrəbə, xala, bibi ortağa yeni bir fikir söyləyəcəklər. Nə oldu ya bunlar? Ki, bismillah eləməmiş elə sadə edirlər müqavilə bağlıdır. Buyurun Çimiz xanım. Həmişə bu çətindir, onun qəbul belə çətindir, həzm olması da çətindir. Həzm olması çətindir, ancaq bu artıq həyatda tələb qoyursa da bizim qarşımıza və həmin nənə də, bibi də, dayı da fikirləşməlidir ki, bu iki gənc xoşbəxt olmalıdır. Onların dünyaya gətirdiyi gənclər, uşaqlar, körpələr xoşbəxt olmalıdır. Ona görə də bizim qanuna riayət eləməyimiz mütləq lazımdır. Hər bir vətəndaşın borcudur. Necə biz bir insan kimi dünyaya gəldikdə təbii hüquqlarımız yaranır. Bizim hüquqlarımızla bərabər vəzifələrimiz də vardır. Və valideynlər də bu vəzifələr və uşaqlar, ən çox da gənc qurulan ailələr. Məcəllə deyir ki, uşaq ana bətnindən düşdükdə onun hüquqları yaranır. Ölümünə xitam verdim mən. Amma ölümdən sonra müəllif hüququ 100 illərə yaşayır. Bəli, ona görə də mən bir dəfə də misal gətirdim, o bizim bir görkəmli bir şünas var, Azərbaycanlı, Fransada yaşayır. O çox gözəl qeyd elədi ki, mən ən çox yaralı yerim nədir? O qeyd elədi ki, fransızlar hesab eləyirəm ki, Fransada əgər hüquq olmasa, bu millətin gələcəyi nə ola bilər? Hüquqsuz bu millət yaşaya bilərmi? Yəni, bu millət hüququnu o qədər bilir, bilmək istəyir və çalışır. Və bizə də Azərbaycan milləti bu dövlətdə bilirsiniz, bir qanun yaradılıbsa da bundan istifadə edib yararlanmalıdır. Mən burada bəzi bu hüquqla bağlı fikirlərimi paylaşıram. Mən də özüm dəyərimcə və bacardığım qədər Allahın və dövlətin mənə verdiyi o səlahiyyətlə, yəni hüququ mənimsəməyə daha çox çalışıram. Biri var pozulmuş hüquqların bərpası, biri var o belə sənə olan hüququn istənilməsi. Avropa insanları Avropa insanları məcbur ki, mənə olan hüququ ver. Biz isə məhkəmələrə müraciət edirik ki, mənim pozulmuş hüquqlarımı bərpa et. Yəni, hüquqa tamamilə fərqlidir, buyurun. Bir məsələni də qeyd edim. Bu nikah müqaviləsi ilə bağlı, ümumiyyətlə, ailə məcəlləsinin hüquqi təbiyyətinə və fəlsəfəsinə baxanda nikah müqaviləsini təbliğ etmir. Yəni, biz bu gün düzdür. Hamımız nəticə etibarilə sanki bir nikah müqaviləsini təbliğ etdik və nikah müqaviləsi olsa daha yaxşıdır demək istədik. Amma nikah müqaviləsi qanunda təbliğ olunmur. Yəni, qanunda ər-arvad arasında olan münasibətlərin, söhbət əmlak münasibətlərinin iki rejimi var. Seçim də sizindir. Davranış imkanı var. Siz ya qanuni rejimi seçəcəksiniz, ya müqavilə rejimi seçəcəksiniz. Heç birinə də üstünlük verilmir. Bu məsələnin bir tərəfi. Yəni, qanun bunu təbliğ etmir. İkinci bir tərəfi ondan ibarətdir. Əslində, nikah müqaviləsi olmasa da, ər-arvad arasında münasibətlər qanuni rejimlə tənzimlənsə belə, ər-arvad arasında bir-birinə prinsip olmasa, əslində böyük problemlər yaşanmır. Bugün nə var? Ər-arvad, belə danışaq, ər-arvad arasında olan birgə nikah dövründə qazanılmış əmlak ər-arvadın bərabər payıdır, düzdürmü? Bunu bölmək çox mu çətindir? Amma əfsus olsun ki, bugün biz bölgə aparılan zaman... Yox, burada bölgədə nə problem? Çətinliklər yaranır. Çox böyük və ciddi çətinliklərimiz rastlaşır. Vasim əm, sizin də təcrübəniz var. Həqiqətən bugün... Üzr istəyirəm, mənə imkan verin, mən fikrimi deyim. Buyurun, buyurun. Demək olar ki, 50-dən çox təkcə nikah müqaviləsi ər-arvad arasında bölgü ilə bağlı, 50-dən çox təkcə, hələ də gəlişləri mən demirəm, 50-dən çox, heç bir problem yoxdur. Konkret qanun müəyyən edirib, hətta deməli, bugün kupçası olmayan evlərlə də bağlı, çıxarışı olmayan evlərlə də bağlı, hansı ki, hündür mərtəbəli binalar vardır ki, onların çıxarışı yoxdur, alıqdır, hətta ipoteka ilə bağlı, hətta kreditlə bağlı, ən böyük problemlər olardır, heç bir problem yoxdur. İzah deyidən də üzr istəyirəm. Bu siz dediğiniz sivil cəmiyyətə, sivil düşünən insanlara aid. Qanunda, mən sizə bir söz deyim, qanunda heç bir boşluq da yoxdur bu sahada. Bu qanunu, yəni mən uzun müddətli tətbiq edirəm, bu qanunda heç bir boşluq da yoxdur. Problem bilirsiniz nədir? Problem ər-arvad arasında olan prinsipdən irəli gəlir. Fəhd elə bildinmi? Bugün mənim icraatımda iş var ki, heç lazım deyil, ailə məcəlləsinin 37-ci maddəsini tətbiq, lazım deyil onu tətbiq etmək, sadəcə çəkişmə. O nöqtə-i nəzərdən də mən şəxsən bir hüquqşünas kimi və icraatımda olan kifayət qədər əmlak bölgüsü, şəxsən mənim icraatımda ümumiyyətlə əmlak bölgüsü çoxdur. Onunla bağlı mən sizə deyim ki, nə qanuni rejimdə problem, ümumiyyətlə qanuni rejimdə problem yoxdur. Boşluq da yoxdur. Amma bir şey var ki, əmlak bölgüsündə biz onun təcrübədə rast gəlmişik. Ərdən arvaddan söhbət gedir. Əgər uşaq varsa, məhkəmə qaydasında uşaq anada qalıbsa, 3-də 2 anaya verir əmlak bölgüsünü, 3-də 1 bəyə verilən bizim məhkəmə qaydasında. Onun da əsası yoxdur. Buyurun, Aytan xanım.
bəzən görürsünüz ki, əsası yoxdur, amma bu gündə təcrübə var axı. Hakimlərə şəxsən hakimlər haqqında qanunda belə bir cümlə var. Daxili inam. Buyurun. Daxili namı çox gözəl yerində vurğuladınız. Bax, elə məhz o sözün üzərinə gəlmək istəyirdim ki, əgər qurulan ailələr, qurulan cütlüklər arasında bir-birinə qarşı daxili inam varsa, inanın ki, bunların hamısı, yəni deyərdim ki, bugünkü gün onlar üçün o qədər də əhəmiyyət kəsb etmir. Çünki əgər biz, məsəl üçün, deyək də, ailədə yeniyetmə uşaqlarla görüşərkən, ailəyə hazırlığı onlara, məsəl üçün, başa salarkən, birinci bəzən görürsünüz nədən başlayırıq? Bir xanımın ərinə qoyduğu hörmətdən, ərinə verdiyi sevgidən. Birinci nədən başlayırıq? Hətta yeməyi çəkərkən belə düşünürük ki, bəyə biraz artıq pay olsun. Bizim çünki artıq düşünürük ki, bu bəydir. Bu... Deyil, həmişə yeməyi yaxşı çəkəndə gəlinləri göz qabağına qoysun. Amma inanın ki, elə xanımlar o yeməyi icra edənə qədər, elə biraz dadına baxa-baxa, biraz oradan yeyə, artıq bir doymuş məyvada çevrilirlər. Doymuş bir halda olurlar. Sanki bir də görürsünüz ki, heç inanın ki, süfrə arxasında oturub o yeməyi belə istədiyin kimi yeyə bilmirsən. O ki, qaldı övladlarımızın həqiqətən də ana ilə təmasda olub, ananın tərbiyəsini götürmək, bunun üçün mütləq şəkildə xanımlarımızın təhsil alması çox vacibdir. Çünki təhsil alan bir xanım ən azından övladına elə ilkin şəxsiyyət devri 0 yaşdan 3 yaşa kimi qoyulan bir vaxtda həm övladına, həm o şəxsiyyət arası münasibətləri öyrədə bilir. Eyni zamanda isə deyərdik ki, elə ilkin olaraq elə həmin o şeirim olsun, nağılım olsun, çox rahatlıqla övladını ötürə bilir. Buna görə xanımların təhsil alması elə təhsilli bir xanım da istərsəməz o müqabiləyə çox rahat qəbul edəcək. Babalarım təhsil olmuyor, amma çox gözəl cütlük olurlar və Allahın verdiyi ömrə zəfərlə və şərəflə başa çatırlar. Buyur, Qələndər müəllim. Bu məsələləri danışarkən mən xəyalən bir elə nümunəni demək istəyirəm. Avropa planı gəldik. Hə, bu dəfə öz kəndimizə gəldim. Bir qəribə əslində müqayisə aparmaq mümkündür. Əvvəla bax Sovet dövrünə baxanda bizdə ailələrdə 6 uşaq, 8 uşaq, hətta 13, 14, 15 uşaq olan vardı və bizim mən xatırlayıram ki, biz kəndin başından məktəbə gedərkən şu ailələr vardı ki, bir evdən 8 uşaq məktəbə çıxırdı, 9 uşaq çıxırdı. Və düşünürsən ki, büyünlərim o boyda uşağı olan bir ailədə ayrılma haqqı hesabı baş verə bilərdimi? Ailə dağılması kimi məsələ ortaya çıxardımı? O boyda uşağın... Gələndən, çox özür bir telefon zəngimiz var. Onun sualını alaq, sonra biz qaydacaq mövzumuza. Buyurun, Fariz bir zəhmət olun, sağlayın. Alo. Alo. Buyurun, məlum, biz seçdirik. Salam, mələküm. Salam, mələküm, buyurun. Biz özəl torpağımız var idi, özəl torpağımız. Bəli. Məlum, haradan zəng eləmişsiniz, qeyd edin. Özünüzə məxsus, sənədli, sağamsız, subutluydu. Bəli. Göygöl rayonu. Buyurun. Göygöl rayonu. Buyurun, buyurun, eşitim mənim, sualınızı verin. Dedi, bunu şeylədi, verdiyim məhkəməyə, məhkəmə verdi apresim. Kim verdi? Tərəf müqabiliniz kim idi? Məhkəmə verdi ailə məhkəməyə. Tərəf müqabiliniz kim idi bu məsələ ilə bağlı? Ha? Tərəf müqabiliniz kim idi? Kimlə mübahisəniz var torbanla bağlı? Sənə torpaq. Heç kimlə mübahisəmiz yoxdur. Prosto qəbistanlıq batırılırdı yerini. Sizin özəl torpağınıza belə deyək, kəndin qəbistanlığı sağlanır yoxsa necə başa düşək? Bəli, Gəncənin qəbirstanlığı başa-başa gedib bizim özəl payımızın axırına çıxır. Mən də başa düşdüm. Amma sadəcə biz belə mən belə başa düşdüm ki, bunun özəl torpağı var, qəbirstanlıq ərazisinə ayrılıb və mübahisəsi var. Çıxarış da var. Və çıxarış var, mən bir başa düşdüm. Onda mən qarşı tərəf bunu məhkəməyə verib. İndi qarşı tərəf kimdir, mən izah eləmədi, sual açıq qaldı. Qarşı tərəf nə əsas gətirib, ali məhkəmədə nə olub İndi sonra? İndi bir farz verir, zəhmət telefon əlaqəsi bir də yaradın, onunla məhkəmə çəkişməsində tərəf müqabili kim olub o barədə. Səhət mənim, buyur qadınım, sizin çöpünüzü yanlış qaldı. O vaxtı, bax, bir məqamı deyim ki, bizim təqribən oxuduğumuz məktəbdə 860-a yaxın uşaq vardı.
Amma kəndin ailələrinin sayı 340-320 civarındaydı. İndi kətdə 1400-ə yaxın ev var. Məktəbdə oxuyan uşaqların sayı 200 nəfərə çatmır. 190 neçə nəfərdir. Və iki ailə və yaxud da bir ailədə bir uşaq varsa, bu da faktora çevrilir. Bax, müasir ailədə ki, yox, iki uşaqdan artıq uşaq istəmirəm. Bu lazım deyil, özüm zorla dolanıram, bu çətinliklərlə bağlıdır. Amma deyək ki, 5 uşağı heç bir nə qadın, nə həm də uşaqların yaratdığı bir ortam var da. Bir aura var, bir məhəbbət var, bir sevgi var. Bu ailə nə? Yəni, qadın kişi sevgisindən sonra bir ailə sevgisindən çevrilmə mərhələsi var da. Bu ailədə hər uşağın bir öz payı var bu sevgidə, bu məhəbbətdə, bu ailədə. Və bunlar imkan vermir ailə dağıntılarına. Bunlar ailənin pozulmasına və s. amillərə imkan vermir. Amma bir uşaq bunun taleyini kişi də rahat şəkildə həll edə bilir. Düşünür, üzr istəyirəm, qadındır. Yasama rayon məhkəməsində bir məhkəmə çəkişməyimiz var. Uşağın kimdə qalma məsələsidir. 16 yaşında uşağı məhkəmə dindirirlər. Hakim ondan soruşur ki, siz ananızı seçirsiniz, atanızı seçirsiniz. Deyir, mən atamı seçirəm. Deyir, onda əsasən nəyə görə atanı seçirsən? Deyir, mən atam yanında sərbəstəm. Atam mənə hardan gedib, hardan gəldiyimi mənə söyləmir. Mən ona sual verirəm ki, siz bu sərbəstlikdə nə qazandınız? Deyir, mən bu sərbəstlikdə təhsildən qovuldum, məktəbimi itirdim, təhsildən uzaqlaşdım. Deyirəm, anana niyə uzaqlaşdın? Deyir, anam mənə hər gün makaron bişirirdi. Mən artıq makaron yeməkdən, vərməşi yeməkdən doymuşdum. Deyirəm, indi atan sana nəyə yedizdirir? Deyir, atam marketdə oradan buradan nə salıb gətirir, mən də yeyirəm. Yəni, saya bilmədi nə yeyir. Yəni, mən ən azından, hakim mənə təpki göstərir, deyir, gördün mü, uşaq atasını seçir. Dedim, uşaq atasını seçir ona görə ki, ən azından bu uşaq atasının yanında ana, belə deyək ki, qılıncı yoxdur. Təhsil al, oxu, gec gəldin. Ata saat 1-də gəlir, oğul evdə yox. Ata 10-da gəlir, övrad evdə yox. Sorum yox, təpki yox. Və belə deyək ki, övradın cəmiyyətdə formalaşmasına, bu yasamalda yaşayır, istədiyi yerə gedir, gəlir, asudə vaxtı çox olur. Hətta belə deyək ki, uşağın təlim tərbiyəsində hətta iştirak eləmir. Biz ən azından qanunverici baxımından, Çimnaz xanım da qeyd edəcək, 16 yaşından artıq uşaq öz fikrini söylüyorsa, seçilməyəsə, məhkəmə bunun qabanında acizdir. Mən bir məsələni deyim, həm dünyada dünya mütəfəkkirləri, həm bizim öz alimlərimiz, yəni belə deyək də, cəmiyyətdə söz sahibi olan insanların bir mənalı qəbul etdiyi prinsip budur ki, əxlaqı yaradan qadındır. Cəmiyyətdə əxlaqı qadın yaradır. Çünki uşağın tərbiyəsini ata nə qədər çalışsa belə, filan etsə belə, bunu daşıyıb apara bilmir. Bu bir mənalıdır. Amma biz həqiqətən də gələcəyimizi sağlam təməllər üstündə, problemsiz bir ailə müstəvisində görmək istəyirsə, bu daha çox diqqəti biliyə, təhsilə və xüsusilə qızların, xanımların daha ağıllı olmasına vermək lazımdır. Və buna yönətmək lazımdır. Bütün bu problemlərin kökü bizim təhsil strategiyamıza, Azərbaycan Respublikasının təhsil sahəsində olan dövlət proqramının mühüm prinsiplərinə çevrilməlidir. Və konstitusiyon hüquqdur. Və biz əgər bu uşağın təlim tərbiyəsini, məsələn, mən açıq şəkildə fikrimi ifadə edirəm burada ki, vaxtı ilə ki, bu müstəqilliyin ilk illərində, məsələn, rayonlarda hətta böyük kollecilər, pedagoji kollecilər açdılar. Minlərlə insanlar saxta diplomlarla Azərbaycan təhsil orta məktəblərinə daxil oldular. Hətta təhsil nazirimiz qeyd elədi ki, 32 min saxta diplomlu müəllim var. Bu saxta adamın verdiyi saxta savadın əsnasında nə gələcək qurulacaq? Ona görə də büyüklərin, məsələn, bir tələbi əgər, Bakı Dövlət Universitetinin hüququnu bitirən tələbiyə imkan yaradılsa ki, sən get bu ilki boşanmalının statistikasını və onun əsas səbəblərini araşdır, sən diplom işinə bu şəkildə və yaxud namizətli işlərinə salınsa, dəhşətli bir mənzərə çıxar ortaya. Nələr səbəb olur və bütün bunların əksəriyyətinin, yəni biz əgər diagnostikasını versək, gəlib savadsızlığa, gəlib deyək ki, belə deyək də, biliyin və ağlın yetərincə olmamasına gəlib dayanacaq. Çox sağ olun. Buyurun, ailə tərbiyəsinin çox böyük rolu var. Həmin ailədə yetişən gənclərin tərbiyələnməsində, oğlanın gələcəkdə bir ailə başçısı kimi ailə məsuliyyətini hiss etmə məsələsi, xanımın gələcəkdə bir ailə başçısı kimi məsuliyyətini hiss etmə məsələsi, ailədən aldığı tərbiyənin böyük rolu var. Ancaq bundan ayrı hüquqi dəstək, psixoloji dəstək vacib məsələdir. Mən təklif eləyərdim ki, nişanlanmış gənclərimiz mütləq və mütləq müraciət etsinlər. Onlar psixoloji hazır olmalıdırlar. Həmin 3 ay, 5 ay zamanın çərçivəsində onlar psixologla ünsiyyətdə olsunlar. Vacib deyil ki, psixologun oturduğu məkana getsinlər. Telefonla əlaqə saxlasınlar. Ancaq
mütləq və mütləq həftədə bir dəfə onunla ünsiyyətdə olsunlar və onlar öz məsuliyyətlərini bilsinlər. Onlar öz səlahiyyətlərini bilsinlər. Onlar nəyə hazırlaşdıqlarını, nə boyda yükü çiyinlərinə götürdüklərini dərk etsinlər. Aynen. Dərk edə bildikləri halda izdivacı qursunlar. Dərk etmədikləri halda isə izdivac qurulmasın. Mən sizə bir öz subyektiv fikrimi söyləyəcəm. İnsan var ki, 18 yaş tamam oldu. Həqiqətən zəkalı olur. İnsan var ki, 40 yaşa çatır. 18 yaşında insanın yetişməyib qaldı. Yəni, əfsus üçün bugün cəmiyyətdə belə ailələrə rast gəlirik. Baxırsınız ki, xanımlarımız çox dəyərli xanımdır. Amma elə bəylərin ailə qurur ki, adam çox əfsuslar olur. Hevslənirik və ailənin dağılmasına gətir çıxadır. Elə insanlar var ki, həqiqətən də gözəl oğlandı, gözəl bəydi. Əfsus üçün ki, öz seçimində yanılıb. Bu, məsələn, belə deyək ki, hətta daxili məsələdə valideynlərin müdaxiləsi də olur ailə quranda, bəzi Azərbaycan reallığı var. Məsələn, qardaş dövlətlərdə belə hallara mən rast gəlməmişəm. Əgər bir insan, bir cütlük bir-birini sevirsə, ailələr ona müdaxilə etmir. Bunun üçün nəsəl xanım, məsələ vəqiz vardı? Mən fikrimi bildirmək istəyirəm ki, həmkarım qeyd elədi ki, yəni, Azərbaycan Respublikası Ailə Məcəlləsi bu məsələlərini təbliğ eləmir, nikaha daxil olmaq. Mən sadə bir misal çəkəcəm, bəlkə də vətəndaşlar o qədər aydın olmayacaq. Ancaq oxşar və fərqli xüsusiyyətlərini bu qanunların mən nəzərdə çatdırmaq istəyirəm ki, məsəl üçün 2000-ci ildən sonra bizdə mülki məcəllə qəbul oldu və ona qədər bizdə bütün demək olar ki, insanların yaşayış hüququ dövlət mənzil fondu əsasındaydı, orada yerinə təmin olunurdu və o hüquqlar 2005-ci ilə qədər artıq Azərbaycanda, yəni 2000-dən 2005-ci ilə qədər elə bir böyük problem gətirdi ki, 225-ci maddə mülki məcəllənin yaşayış hüququnun yaranması, ailə üzvlərinin kimlər istifadə edilməsi ilə bağlı 225-ci maddədə müəyyən dəyişikliklər elədilər. Və bundan sonra 2009-cu ilə mənzil məcəlləsi qəbul oldu. Mənzil məcəlləsinin özündə SSR-nin yəni dövründə qəbul olmuş Azərbaycan Respublikasının mənzil məcəlləsi var idi. 82-ci ildə qəbul olmuş və onunla bağlı yaranan münasibətlərin inkişafı ilə, hüquqi münasibətlərin inkişafı ilə bağlı 2009-cu ildə mənzil məcəlləsi qəbul oldu. Və bununla bağlı Əkbər müəllimin yadınıza salıram ki, bir neçə konstitusiya məhkəməsinin qərarı vardı. Hətta mülki məcəllədə yaşayış hüququnun yaranması, istifadə hüququnun yaranması, kompensasiya verilmə və s. O hüquqları artıq mülki məcəllə, mənzil məcəlləsi tənzim edə bilmədi və məcbur oldular ki, bununla bağlı yaranan münasibətləri tənzimləmək üçün Konstitusiya Məhkəməsinin bir neçə qərarı qəbul olundu. Ən axırıncı qərar 2016-cı ildə qəbul olundu. Artıq yəni, demək olar ki... Yəni 34-cü maddənin təzə vəncələn, 34-cü maddənin Konstitusiya Məhkəməsinin şərhi var. Mən nəyi demək istəyirəm? O yaranan münasibətləri tənzimləmək üçün vaxtaşırı, bəli, bu qanunlarda dəyişiklik olundu. Və axırıncı nə nəzərdə tutuldu? Axırıncı o nəzərdə tutuldu ki, ailə quran gənclər təzə daxil olduğu ailədə ən önəmli, yəni mülkiyyət hüququnun inkişaf elədiyinə görə, xüsusi mülkiyyət hüququnun inkişaf elədiyinə görə, ailə daxil ona təzə gələn gəlinlər ailənin evin mülkiyyətçisi ilə müqavilə bağlamalıdır. Daimi qeydiyyata düşmək və notariat qaydasında... Çimnaz xanım, siz sözünüzdə... Yox, mən bir dənə nə demək istəyirəm? Və bu artıq mütləq formaya gəldi çıxdı. Bu isə müəllimin o fikrinə razı deyiləm ki, biz yəni kütləni aldatmayaq. Çox böyük eybəcərliklərlə rastlaşırıq. 32-ci, 37-ci maddənin təbliğində, tətbiqində böyük eybəcərliklər. Hətta hakimlər belə çaşqınlıq yaradır. Nəyə görə sübut etməni? Çünki özümüzə məxsus o sübutları çox qəşəng qeyd elədiniz bəyək konkret hallarda. Demək olar bu kütləvi hal alıb, konkret hal deyil. Qızılı kimsə uğruyur, gizlədir. Yaxud da qadının hüququna keçir qarşı tərəf, kişi tərəf, müəyyən malı mülkü onlar əldə edirlər. Uşaqla, üç uşaqla, iki uşaqla. Biz gündə görürük. Böyük bir təcrübənin nəticəsində bir nəfər vəkil işləmirik ki, ümumi kütlə vəkil işləmi var, hamımız görürük ki, 80% həmin 32-ci, 37-ci maddənin tətbiqində özünü doğrultmur. Kimisə haqqı kimisə keçir. Ona görə də o normanın tətbiq olunması, yəni nikah müqaviləsinin bağlanması, əməl olunması daha təqdirə layiqdir. Həmin qanunun statusu orada hüquqi cəhətdən tənzimlənəcək. Artıq orada heç kim heç kim haqqına keçə bilməyəcək. Əkbər müəllim, mən qəti razı deyiləm, yəni bir mənalı razı deyiləm. Çünki mən qanunvericiliyə baxışla nəzər, yəni diqqətlə nəzər yetirsən, ümumiyyətlə nikah müqaviləsinin təbliğatı yoxdur. Yox, biz onun təbliğatı yoxdur. Nikah müqaviləsi gələcəkdə xaos yaranmasın deyə vətəndaşlar. Əslində xaosun yaranma səbəbləri bax psixoloqumuz qeyd etdi. Biz bugün üzr istəyirəm 76-cı maddəsi var da, 76 nikahla bağlı, alamətlə bağlı ödənilməsidir. Məsələn 77-ci maddə var. Sübutlar kim təqdim edir? Mülki fəsadmədə 76-cı maddə ki, zəhmətçi sübutlarını verir məhkəmə. Sübut nədir? Məsələn, bu günləri Sovetlər dövründə bütün əmlak, bütün daşınan və daşınmazlı əmlak belə deyək də, bir mənaşıqda dövlət mülkiyyəti hesab olunur. Bu gün Azərbaycan xüsusi mülkiyyət inkişaf elədikcə maraq da inkişaf eləyir.
Paraleldir. Hər bir halda qanun qəbul olunanda bir zərurətdən doğur. Bəli. Yəni qanun elə belə doğmur. Qanunun qanunvericilik texnikası var ki, qanunun qəbul olunma proseduru var. Siz bilirsiniz onu. Aydındır. Söhbət ondan gedir ki, bu gün hər hansı bir qanun müqavilə rejimini mütləq seçməlisiniz. Qanuni rejim deməli kənarda qalmalıdır deyə bir şey yoxdur. Problem bilirsiniz nədir? Problem psixoloqumuz da qeyd etdi. Problem insanlar arasında sevginin olması və tərbiyənin olması ilə bağlıdır. Məsələn, mənim təklifim nədir? Mən düşünürəm ki, varsa sevgini qoy kənara. Əkbər müəllim, əgər insanlarda hər hansı bir insanlarda tərbiyə və sevgi olsa, bu gün heç bir problem yoxdur. Siz inanırsınızmı? Biz bəzi hallarda məhkəmələr ailə daxili məsələlərdə qapalı keçiririk. Orada sevgiyən söhbət gedirmi? Bir-birinə qarşı hansı ki? Bu gün sizin qeyd etdiyiniz 37-ci maddə 2-də 1 hissə 2-də 3-də 2 hissə böldülər. Yasama rayon məhkəməsi qətnamə qəbul edir. Bir cümlə qətnaməni əsaslandırma uşağın mənafeyi nəzərə alınaraq 3-də 2 anaya verilsin. O konstitusiyal hüquqdur. Hakim məcbur onu istifadə eləsin. İfadə elə bil. Yox, uşağın mənafeyi hansı hallarda pozulub ki? Biz onu apellyasiyada da ləğv etdik. Həmin apellyasiya ləğv olundu. Alidə də qüvvədə qaldı. Bilirsiniz bu nədir? Hər halda hər arvad başa düşür əmlak yarısı olundu. Məhkəmə prosesi və məhkəmə təcrübəsi və hakimin daxil inamında uşaqlar mənafeyi bir mənaya şəkildə üstün tutulur. Mən bir sizə nə demək istəyirəm? Mən problemi, mən nəticə etibarı kiməsə qarşı çıxmaq fikrim yoxdur. Mən problemi nədə görürəm? Problem insanlardadır. Yəni bu gün qanunda olmada problem yoxdur. Qəbul edir. Biri var müqavilə üzrə hüquq, biri var ki, qanun yanaşması. Biz deyirik ki, əgər bu günləri Azərbaycan Respublikasında ailə quran şəxslər əgər müqavilə bağlasalar, öz vəzifələrini, tərəflərinin hüquqi rejimini, əmlakı əldə olan gəlirlərini göstərsələr, o gəlirlərə uyğun olaraq daşınan və daşınmaz əmlak əldə etmiş olsalar, nə sizə, nə bizə və digər hallarda məhkəmə müraciət edə bilməzlər. Orada qanun hətta göstərir ki, digər sui-istifadə hallarına qarşı tərəfin vəziyyətini ağırlaşdıran və s. bir sıra halları hamısını qanun nəzərdə tutur. Bəli. Yəni bu halda müqavilənin bağlanması yol verilmir. Əgər bağlısa da tərəflərdən biri həmin müqavilənin etibarsızlığını, yəni mülki məcəllənin tələbinə əsasən etibarsızlığının müqavilənin pozulmasını həll edə bilər. Hətta ailə məcəlləsində yaranmış münasibətlərdən bu irəli gəlir. Aydındır. Bizdə ayrılan vaxt yekunlaşmazdır. İnşallah sabah tərkibdə dəyişdirilərək bu mövzunu biz davam etdirəcəyik. Hörmət tamaşaçılar, biz qanun və cəza verişlər hər zaman çox dəyərli ekspertlər dəvət edərək bu gün cəmiyyətimizə və qanunun belə bizə verdiyi səlahiyyətlər çərçivəsində aktual mövzuları qoyub təhlil edirik və bacardığımız qədər vətəndaşlarımızı maarifləndirməyə xidmət edirik. Biz bu günləri biz nikah müqaviləsi və nikah müqaviləsindən doğan hüquqi nəticələri biz təhlil edirik. Sabah inşallah Allah ömür versin. Biz tərkibdə dəyişdirəcəyik, biz mövzumuzu davam etdirəcəyik. Sağ olun, gələn görüşlərə qədər Allah dövlətimizi və millətimizi qorusun. Qanun və icra.